Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçılarım. Bakı vaxtı ilə saat 15:10 dəqiqədir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Hörmətli televiziya tamaşaçılarım, studiyamızda qonaqlarımız var. Onları sizə öncə təqdim etmək istərdim. Hər vaxtınız xeyir olsun, hamınız xoş gəlmişsiniz. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizdə iştirak edirsiniz. Bəli, bugün sentyabr ayının 26-sıdır. Sabah isə sentyabr ayının 27-si olacaq, anım günü olacaq və bilirəm, istər millət vəkilləri olsun, istər şəhid ailələri olsun, fərqi yoxdur, qazilərimizin ailəsi olsun, ictimai xadimlər olsun, hamısı bir olub tədbirlərdə iştirak edirlər. Şəhidlərimizi yad edirik, xatırlayırıq. Bilirəm, işləriniz çoxdur, amma bizim üçün vaxt ayırdığınız üçün sizin hər birinizə, hər üçünüzə dərin təşəkkürümü bildirəm. Öncə istərdim, mən bu gözəl anamızı televiziya tamaşaçılarına təqdim edim. Çoxları onu tanıyır, bizim Məlikə anamız, Məlikə xanım Məcidova. Elçin Mansırovun, vətən müharibəsi qəhrəmanı Elçin Mansırovun anası. Xoş gəlmişsiniz, mənim əziz anam. Təşəkkür edirəm, minnətdaram ki, vaxt ayırdınız. Bilirəm, ziyarət edənlər çoxdur, evinizə gəl-ged edənlər çoxdur. Amma bizim üçün vaxt ayırdınız. Uzaq yolu qısa edib gəldiniz. Təşəkkür edirəm. Çox sağ olun. Jalə xanım bugünkü efirimizdə iştirak edir. Milli Məclisin deputatı Jalə xanım Əhmədova. Sizə də dərin təşəkkürümü bildirirəm. Var olasınız və Ceyhun müəllim Məmmədov. Ceyhun müəllim də Milli Məclisin deputatıdır. Çox sağ olun, minnətdaram sizə. Sağ olun. Hörmətli qonaqlarım, icazənizlə söhbətimizə başlayaq. Qeyd etdiyim kimi, bugün sentyabr ayının 26-sıdır. Gəlin 2 il öncəyə bir səyahət edək. 27 sentyabr tarixini xatırlayaq. Vətən müharibəsi başladı. Əks hücum əməliyyatı həyata keçdi. Bəli, həmin günü necə xatırlayırsınız? Gəlin 26-sından xatırlayaq. 26-sı gecə və 26-sı səhər. Ceyhun müəllim, gəlin sizdən başlayaq. Bəli, o dövrə yenidən nəzər salarkən, həmin günləri xatırlayarkən həyəcanlanmamaq mümkün deyil. Yəni, biz növbəti dəfə Ermənistanın təxribatına məruz qaldığımızı bildik və artıq bu ilk dəfə deyildi. Bilirsiniz ki, ondan əvvəl də bizim bir neçə qəhrəman övladımız xaincəsinə ermənilər tərəfindən öldürülmüşdü. Polad Həşimov biz qeyd edirik və həmin dövrdə başqa zabitlərimizdə Allah bütün şəhidlərimizə rəhmət eləsin və bu onu göstərdi ki, Ermənistan davamlı olaraq təxribatlar törətməkdə maraqlıdır və növbəti dəfədə böyük miqyasda bu təxribat Azərbaycana qarşı törədildi. Əslində, Ermənistanın həmin dövrdə çox böyük planları var idi. Yeni rayonlar işğal eləmək, yeni kəndlər götürmək, Azərbaycan əhalisini qırmaq. Çünki biz eşidirdik ki, hətta onların bir jurnalisti var, erməni tankları Bakıya gələcək, Bakıda olacaq. Onun o vaxt bir belə sərsəm açıqlaması olmuşdu və bu onu göstərirdi ki, biz uzun müddət bunu görürük və bu Azərbaycan üçün bir son damla oldu. Yəni, biz 30 ilə yaxın idi ki, səbir edirdik. İnanırdıq, ümidimizi üzmürdük ki, sülh yolu ilə bu məqsədimizə nail olacaq. Amma biz sülh prosesinə hazırlaşdığımız bir dövrdə belə bir vəhşiliyin şahidi olduq. Mən xatırlayıram, Cəbrayılın Cocuq Mərcanlı kəndi ermənilər tərəfindən çox ciddi atəşə məruz qaldı. Təkcə ora deyil, Goranboy artıq bir qəhrəman şəhərə çevrildi, sonraki dövrdə Gəncə, Bərdə. Yəni, bunlar hamısı Ermənistan tərəfindən planlaşdırılmışdı və həmin dövrdə Azərbaycan xalqında bir hakim həyəcan var idi. Necə ki, biz aprel döyüşləri dövründə də xalqın birliyini gördük, həyəcanını gördük, hamı hazır idi. Misal üçün, hələ də bizim gözümüzün önündən getmir insanların hərbiçilərə su paylaması, yemək paylaması, meyvə paylaması. Yəni, hamı yönəlmişdi bir istiqamətə, hamı səbirsizliklə gözləyirdi ki, bizim torpaqlarımız azad olunsun və bu sadəcə anım günü deyil, bu Azərbaycan tarixində bir dönüş nöqtəsidir.
Azərbaycan tarixinə qızıl hərflərlə yazılmış bir gündür. Əlbəttə bizim üçün bu həm də üzücüdür, çünki biz 3000 dəyərli vətəndaşımızı, zabitimizi, qəhrəmanımızı, əskərimizi itirdik. Bu bizim üçün çox ağır idi. Eləcə də mülki vətəndaşlarımızı itirdik. Amma digər tərəfdən biz onu da bilirdik ki, müharibə elədi ki, müharibədə etkilərimiz olacaq. Əgər biz torpaq qaytarmaq istəyiriksə, döyüşməliyik və döyüşəndə də şəhidlərimiz olacaq. Amma Azərbaycan xalqında bax, bu 30 ildə ən diqqət çəkən məqam odur ki, ermənilər ümid edirdilər ki, biz bunu unudacaq. Amma əksinə, bu 30 il bizdə o qisas hissini daha da alovlandırdı, daha da gücləndirdi. Biz səbirlə, bu təmkinlə bugünə doğru addımlayırdıq. Yəqin ki, bu təxribatlardan əvvəl Bakıdakı mitingləri hər birimiz xatırlayırdıq. Xalq müharibə istəyirdi. Döyüş istəyirdi. Bəli, yəni biz müharibə sevməyən xalq müharibə istəyirdi. Bəli, çünki biz elə bir həddə gəlib çatmışdıq ki, nə qədər təxribat olar. Yəni Tovuz istiqamətində, digər istiqamətlərdə və o təxribatlarda da biz doğmalarımızı itirirdik. Bəli. Əlbəttə ki, yəni bilirsiniz, nəhayət bir nöqtə olmalı idi. Əlbəttə, yəni bu bizim üçün çox böyük itki idi. İndi biz zaman-zaman danışırıq. Yəni bu bizim hərbiçilərimiz hər biri bizim üçün dəyərlidir, çünki onlar vətən uğrunda döyüşürdülər. Amma siz də dəfələrlə dəvət etmişsiniz, mən də, Jalə xanım da müxtəlif görüşlərdə olmuşuq. Bu şəhidlərimizin hər biri ayrı-ayrılıqda bir vətən qəhrəmanıdır. Ayrı-ayrılıqda bir haqqında dastan yazılacaq insanlardır. Bəli. Yəni onların çoxu öz istəyi ilə, içərisində çox peşəkar, Azərbaycanda gələcəkdə lazım ola biləcək mütəxəssislər vardı ki, onlar özləri ön cərgələrə atıldılar. Mən yüzlərlə adam saya bilərəm ki, dəfələrlə yaralandı, geri çəkilmədi. Ceyhun müəllim, mən üzr istəyirəm. Cənab prezident çağırış etdi. Və yadınızdadır, bir neçə saatin içində 50 mindən yuxarı bizim igidlərimiz könüllü olaraq bir neçə saatin içində oldu bu. Mən sizə tamamilə doğrudur ki, xanım, həmin dövrü mən xatırlayıram, bizim həmkarlarım çoxu bunu yaşadı. Mənə çıxırdılar, yaxşı insanlar, hansı xəstə insanlarsa. Hamı deyirdi ki, bizi aparın, biz döyüşək. Bizi aparın, biz döyüşək. Yəni, o hərbi komissarlıqların qabağında sıralar var idi. Hamı döyüşmək istəyirdi. Adamlar, mən tanıyıram, onu dəfələrlə avtobusdan aşağı düşürdülər. Yenə də avtobusa mindi, getdi. Yəni, müəyyən bizim o insanlar vardı ki, onlar getməyə bilər. Evin tək övladı var idi. Onların içərisində müəyyən sağlamlıqla bağlı çətinliklər olanlar vardı. Amma bax, o Azərbaycan xalqının böhlüyünü göstərən o idi ki, hamı cəbhəyə işləyirdi. Yəni, biz çox nümunələr, insanlar oldu ki, son qəpiyini aparıb ordumuza verdi. Analar oldu ki, evdə kotlet pişirib çörəyin arasına qoyub əskərlərimizə verdilər. Mənə dünən bir nəfər danışdı ki, bir ana bizə yolda yaxınlaşdı, qaça-qaça. Dedi, oğlum, mən sizə çox şey gətirə bilmədim, amma bağımdan bir 2 dənə alma, 2 dənə nar qırmışam. Bir də yemək pişirirdim, 2 kotlet, 3 kotlet, onu da çörəyin arasına qoyub. Gücüm çatan budur, gətirdim mən bunu sizə verdim. Yəni, bax, bu mənzərə, bax, bu əhval-ruhiyyə onu göstərdi ki, Azərbaycan xalqı hansı əhval-ruhiyyə idi. Və belə bir xalqın qarşısında da durmaq çox çətindir və biz onu da qeyd etməliyik. Baxın, biz Prezident İlham Əliyevin rəhbərliyi ilə ilk dəfə torpaq geri qaytardıq. 250-300 il ərzində yalnız itirə-itirə gəlmiş. Amma bu dəfə itirmədi. Bu dəfə 10.000 kvadrat kilometr ərazini geri qaytardı. Bir kəndi yox, bir rayonu, bir əyaləti yox. Tam doğru, tam bir doğru. Bir dövlətin, Livanın, Lüksemburqun ərazisi qədər ərazini biz geri qaytardıq. Bunun üçün də Azərbaycan xalqı bütün istiqamətlərdə döyüşdü. Həm mətbuatda, həm cəbhədə hər kəs əlindən gələni etməyə çalışdı. Bayraq tikən bayraq tikdi, geyim tikmə geyim tikdi. Hamı öz tövbəsini verdi və belə bir birlik olanda, belə bir həmrəlik olanda, yəni qələbəni əldə etmək də asan olur. Çünki xalqın birliyi var, xalqın döyüş ruhu var və
illər keçəcək, biz bu günləri yenə də xatırlayacağıq və bu günün möhtəşəmliyi illər keçdikcə daha yaxından dərk ediləcək. Birliyimizdən danışacağıq, istərdim Jale xanım. 26-27 sentyabr bu tarixləri 2 il öncəyə bir səyahət edək, xatırlayaq. 26-sı siz hiss edirdinizmi? 27-si nələrsə baş verəcək? Açığı, yəni xeyir. Yəni gözlənilməz birdən oldu. Yəni bilirsiniz ki, təhribatlar bitmirdi, tükənmirdi. Ceyhun müəllim də bunu vurğuladı ki, artıq iyun ayında Tovuz rayonunda bu törədilən təhribat son nöqtə oldu. Səbrimizin daşdığı bir məqam oldu və səhər gözümü açanda artıq müharibə ilə üzləşmiş oldum. Və bir həyəcan, təbii ki, bir... O həyəcan hamımızda oldu. Bəli, çünki müharibə dəhşət həyəcan deməkdir, bəli, qan deməkdir. Amma eyni zamanda da o müharibəyə, bilirsiniz, o həyəcanın içərisindən də bir sevinc var idi ki, nəhayət ki, nəhayət əgər ki yadınızdadırsa, həmin dövrlərdə əsgərlərimiz, gənclərimiz, o qanı qaynar gənclərimiz deyirdi, cənab prezident, bir əmir ver, bir əmir ver. Biz hamımız sizin arxanızdayıq. Biz sizin əmrinizi gözləyirik. Yadınızdadır, Ceyhun müəllim, yadınızdadır. Bəli, ermənilər də buna məhz. O küçədə mitinqləri hamımızda, Milli Məclisin qarşısında, Müdafiə Nazirliyinin qarşısında. 30 il bunun bax bu qədər uzanmasının məqsədi də bu idi ki, yaddaşlardan silinsin, yeni nəsil gəlsin, artıq qan yaddaşı unudulsun. Görünür, qonşularımız bizi hələ də yaxşı tanımırdılar, yaxşı bilmirdilər ki, bizim qan yaddaşımız heç vaxt silinmir. Və həqiqətən də cənab prezidentin çox uğurlu gənclərlə olan uğurlu siyasəti nəticəsində bax bu gənclərimiz belə formalaşdı və biz bu müharibədə öz gənclərimizi yenidən kəşf etdik. Yenidən onları yəni qazandıq. Jale xanım, bir məqama da toxunmaq istərdim ki, məhz bilirsiniz, yaşından asılı olmayaraq hamı cəhbəyə getmək istəyirdi. Əgər biz gənclərdən danışırıqsa, siz gənclərlə tez-tez görüşürsünüz, gənclərdən danışırıqsa, cənab prezidentin, o prezident olduğu dövrdə yetişən gənclər. Bax, mən istərdim vurğunu ora buraxım. Çünki o gənclər idi ki, onlar Qarabağ görməmişdilər. Amma aparılan siyasət öz nəticəsini verirdi ki, bu uşaqların iç dünyasında o torpağa qarşı necə sevgi varmış, vətənpərvərlik hissi necə yüksək imiş. Bəli, elədir. Tamamilə doğrudur, tamamilə doğrudur. Mən də, Ceyhun müəllim də, biz məhz o millət vəkillərindən ki, gənclərlə çox sıx təmasda oluruq və həqiqətən də onlarla danışanda, görüşəndə, elə o müharibə dövründə də onların o gözlərindəki işıltını biz görürdük ki, bizə də icazə verin, biz də gələk, biz onları zəbd eləyə bilmirdik. Biz xəstəxanalara gedirdik, yaralılar bir növ sanki elə bil yalvarırdılar ki, nə olar, icazə verin, biz buradan qalxaq gedək, bizim orada dostlarımız qalıb, bizim orada əsgər yoldaşlarımız qalıb. Yəni, heç cürə zəbd eləmək olmurdu və çox şükür ki, biz bu birlik, məhz, bilirsiniz, Könül xan, bu müharibənin çox maraqlı tərəfi nədən ibarətdir? Məhz xalq və iqtidar birliyi. Bax, o dəmir yumruq ki, deyilən bir sözümüz ki var. Bax, məhz o dəmir yumruq... Xalq dövlət birliyi, vəhdəti yarandı. Vəhdəti yarandı, həqiqətən də. Çünki bu iqidlərimiz bizim 90-cı illərdə də var idi. Bilirsiniz, o zaman məhz dövlətin başında qeyri-peşəkar insanların olduğundan istifadə edib biz bu qədər torpaqlarımızı verməli olduq. Amma bu dəfəki rəhbərlik elə deyildi. Xalqın artıq dövlət başçısına etibarı var idi. O dövrdə bizim nə qədər şəhidlərimiz oldu, nə qədər itkin düşənlərimiz oldu. İllər keçib cənab prezident itkin düşənlərin taliyi ilə bağlı maraqlanır və göstəriş verir ki, onlar Ermənistan tərəf bununla bağlı bir açıqlama versin. İllər keçib, amma biz onları unutmamışıq. Bəli, unuda da bilmərik, çünki onlar vaxtıykən 90-cılarda olmasaydılar, bu günlərimiz də bizim olmazdı. Əlbəttə ki, biz onlara da borcluyuq və yenə də gəlmək istəyirəm o məqama ki, məhz bu 44 günlük müharibədə dövlətin başında
peşekar Ali Başkomandanın olmağı çox böyük bir töhfəsi idi. Tarix yazıldı. Tarix yazıldı, bəli. Və 30 il ərzində Cənab Prezident özü də vurguladığı kimi nəyin nə vaxt, hansı vaxtda başlanacağını özüm bilirəm deyir. Və doğrudan da sübut etdi ki, 30 il ərzində Azərbaycan Respublikası yəni sadəcə olaraq oturub gözləmirdi. İşlər gedirdi, siyasi məsələlər həll olunurdu, ordumuz güclənirdi və bunun da bəhrəsi olaraq xalq, iqtidar, ordu bir yerdə biz bu qələbəni əldə etdik. Bəli. Mən istərdim Məlikə xanım, Məlikə anamız sizinlə söhbət edin. Söhbət edək. Elçindən danışaq. Öncə istərdim 26 sentyabrına qayıdaq, həmin günə qayıdaq. Həmin gün siz ilçinlə danışmışdınız? Yox, 24-də danışmışdım. 24-də. Axırıncı dəfə onu nə vaxt görmüşdünüz? Axırıncı dəfə mən onu görmüşdüm 19-cu ilin noyabr ayı idi. Hərbçiydi o? Hərbçi idi, mayor idi. Həm də kəşfiyyat üzrə qərargah rəisi idi. Füzuli tərəfdə, insaylı orada hərbi hissə var. Hansı ki, prezidentimiz müharibədə fərqləndiyinə görə həmin hissəyə Hərbi hissə ikinci yer verib. Birinci yer xüsusi təyinatlar, ikinci yer həmin hərbi hissədir. Rəhmətlik Əliyar Əliyevin adını daşıyan hərbi hissədir. 24-ü sizə onunla danışdınız? 24-ü zəng vurdu mənə. Gecə saat 11 idi. Mən nə danışdınız? Planşetdə kinoya baxırdım. Kənd yeri idi. Bilirsiniz, elçinlə görüşməməyinin səbəbi də bu oldu ki, elçindən əvvəl 3 ay öncə anam rəhmətə getdi. Anam xəstə idi. Allah cəmi ölənlərinizə rəhmət eləsin. Rayonda, Qəbələ rayonunda. Mən getdim, biraz anama baxdım orada. Xəstə idi. Sonra qollarımın üstündə anam rəhmət edir. Ona görə qalırdım orada, anamın evində. Orada bir bacım vardı mənim. Kiçik bacım, anamın yaşayırdı. Mən bacım tək qalmasın deyə qaldım. Həm qanım anamın evində, anamın işığını yandırım. Kənd yeridir, toğ cücəni yenə salırsan, saat 8-9 gelirsən evə, axşam çörəyi yeyirsən, yatırsan. İlçin zəngvurada saat 11 idi. Mən də kinoya baxırdım, bacım da yatmışdı. Gördüm zəngvuru, görüntülü. Qayıtdı ki, niyə qaranlıqda oturmuşsunuz, işıqlarımız yanmır. Dedim, yanır ay İlçin, var işıq. Dedi, yandır işığı da. Dedim, neyinirsən işığı, mən yatmışam işıq. Yataq paltarındayım. Qayıtım, ama dur, işığı yandır. Dedim, mənim için işığı neyinirsən? Mənə qayıt ki, işığı yandır, üzüvü görüm. Bilirsiniz, o bəlkə də ehtiyat edirdi ki, müharibə başlayır desə mənə, pis olar mənim için. Gözə bilmərəm. Onun bir neçə gün öncə də qonşuda oğlu əskər olan bir xanım vardı, gəldi bizə. Dedi ki, uşaq zəng vurub ki, müharibə olacaq. Mən elçindən iki dəfə soruşdum, söndürdü telefonu, cavab vermədi mənə. Amma mən həmişə fikirləşirdim ki, müharibə olsa da elçinə heç nə ola bilməz. Çünki onun cəngavər bir oğlu olduğunu mən bilirdim. Çünki onun əskərlərindən tanıdığım kənddə ya şəhərdə rast düşmüşdü bizə bir neçə dəfə əskərləri. Bura gələndə məzuniyyətə, şəhərdə çıxıb gəzəndə təsadüfən rast düşmüşdü. Küçədə bir dəfə dönərçi yerində işləyirdi əskər, Daray metrosu yaxınlığında. Biz də oradan ikimiz keçirdik, uzaqdan görüb qaçdı oğlumun üstünə. Komandir, komandir, qaçıb küçənin ortasında qucaqladı öpdü elçini. Yəni ki, demək istəyim budur ki, elçin, bilirsiniz, mən bilirdim. Mən bilirdim ki, əgər müharibə olsa, o özünü önə atacaq. Heç vaxt əskəri önə verməyəcək. Mən bilirdim, onu tanıyırdım. Bələdim onun xüsusiyyətlərinə, xasiyyətlərinə. Xarakterci o kimi oxşurdu? Xarakterci? Görünüşü yəqin ki, atasını oxşuyub, çünki çox hündür. Əmrisi, yox. Belə cəngavəri. Əmrisi. Əmrisini oxşuyub. Bəli, Kemal Mansurov. O gövdəli atası biraz boydan balacaqdı, amma əmrisi hündür boy dayıları. Hündür boydu. Həm də ki, o idmanla
Cengaverdi, şekillere bakıp insan... İdmanla bilirsiniz, belə gedib məşğul olmurdu, ama həvəskar belə özü məşğul olurdu idmanla. Həvəsi də vardı idmana. İdmançı uşaqlara çox böyük həvəs göstərirdi. Onun, əskərlərinin onun haqqında danışdıqlarını, yazdıqlarını eşidirəm. Mən heç birinə necə deyərlər, belə təəccüblənmirəm. Təəccüblənmirəm. Çünki mən bir dəfə danışmışdım, tədbirlərdə gərək vurğulamışdım onun necə Tovuzda xidmət elədiyi illərdə səngəri önə çəkərkən Ermənin tərəfdən atılan minamiyotun gəlib yaxınlıqlarına düşüb, o gövdəsi ilə əskərinin üstünü örtüb, əskərini qoruyub. Əskər qalxıb ayağa soruşub, komandir, Canşirin şeydi, məni nədən qorudunuz deyib, sən anamın əmanətisən mənə. Yəni ki, mən bilirdim bunları, bilirdim ki, əgər müharibə olarsa, savaş olarsa, elçin özünü önə atacaq. Bir də elçinin məzuniyyətdə olan vaxtlarda elədiyimiz aramızda olan söhbətdən bilirdim. Bu aprel döyüşlərindən sonra Xulat Həşimovun elə bil şəhid olmağı, onların İlqar Mirzəyevin, o uşaqların şəhid olmaqları da ona təsir eləmiş. Ən çox ona təsir eləyən 20 yanvar hadisələri. Onda Elçin 5 yaşı vardı. 5 yaşı vardı Elçin. Elçin onda o yol kənarlarında vurulan insanları, o mitinqləri, onları görmüşdü. 27-si o şəhid oldu. Bəli, 27-si günü. Əks hücum başlanan gün. Əks hücum, bəli, başlanan gün. Ən birinci Ohanyan səddini yaran ermənilərin kamera sistemləri olan iki eşalonunu ən birinci onlar dağıtmışdılar. Onların ölüyü. 26-si günü çəkilmiş onların bir videosu var. Bölük qarşısında Elçin orada, mən ona deyərəm ki, gündə heç olmazsa ən azı 2 dəfə, 3 dəfə dinləyirəm onu. Deyir, bu bayraq üçün ölmək şərəf verir bizlərə. Sonra deyir, təkbir Allahu Əkbər uşaqlar deyir. Sonda deyir ki, haqqınızı halal edin qardaşlar. Əskərləri ilə halallaşır. Bu 26 sentyabrda çəkilmiş videoda uşaqları göndərə bilər. Elçin bilirsiniz, vətənpərvər olmağından bərabər, həm də çox insansevər, insana dəyər verən bir oğul idi. O xüsusiyyətlərini böyük qardaşından. Özü evli olmayıb? Yox, evlənmirdi. İndi mən eşidirəm onun gizli... Neçə yaşı var idi? Şəhid oldu, sentyabrda, noyabr ayında 35 yaşı tamam oldu. Deyibmiş ki, Fəridin qisasını alacaq, rəhmətlik. Fərid Əhmədova. O, onun tələbə yoldaşı olmuş. Onunla dost olublar. Qardaş kimi olublar. Qardaş kimi. Doğma qardaş qədər. Doğma qardaş qədər, bilirsiniz, mən bir şey vurğulayım. İki dost olublar, ikisi də şəhid olub. Bəli, bəli. O deyibmiş ki, mən Fəridin qisasını alacaq. Bilirsiniz, orada o istər əskər, istər zabit orada seçilməyib. Seçilməyib. Şəhidlər də seçilmir, heç biri. İstər zabiti, istər əskəri, şəhid şəhiddir. Şəhid bu torpağın şəhididir. Torpaq deyir, uğrunda ölən varsa, vətəndir. Vətən deyir, ana vətən. Birinci, öncə ananın adını vurğulayırlar, sonra vətəni. Amma bu şəhidlərimiz öncə vətəni. Ananı sevməyib, vətəni sevmək mümkün deyil. Vətəni sevməyib, ananı da sevmək. Anasını sevməyən oğul vətənini sevə bilməz. Qətiyyən. Dəyər verə bilməz. Mənim ayağım burxulmuşdu bir dəfə, yadımdadır. Şişdi ayağım göz qabağında. Mən çağırdım, qızımı çağırdım. Elçin gəldi otağa. Nə olub, nə səsi yoxmusan başına? Deyirəm, ay Elçin, gülə-gülə dedim, Elçin ayağım çıxıb. Deyir, daha nəyə gülürsən? Neyiniyim, ağlayayım. Elçin onda oturdu divanın qarşısına, mən uzandırmışdım divanda. Ovuşdurub ayağımı, ayağımı öpürdü. Mən bu yaxınlarda qızım deyirəm, ama yadıma gəlir deyir. Belə bir şey deyirəm, yadıma gəlir. Elçin xəstə olanda qolların üstündə gəzdirib məni. Bu otaqdan o otağa ya həkim aparanda. Yəni ki, elə bir oğul idi. Anaya dəyər verən. Bayaq siz də vurğuladınız, anasına dəyər verməyən oğul.
vətəninə dəyər verə bilməz. Heç vaxt. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərinizə rəhmət eləsin. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Biz sizinlə söhbət edəcəyik. İstərdim Ceyhun müəllim sizinlə söhbət edək. Söhbətimizi davam etdirək. Nikol Paşinyan yadımdadır. O Cıdır düzündə o video görüntülər ki yayılmışdı. Hamı baxırdı, hamı içində o nifrət hissi qalxmışdı ki, mənim torpağımda, elimdə, obamda, hamıya təsir edirdi. Qəzəblənmişdi. Və qəzəb gəlmişdi. Və torpaqlarımız işğaldan azad olunur. Cənab Prezidentin səfərləri, Çıdır düzünə olan səfəri, orada keçirilən tədbirlər, ulu öndərin səsinin səslənməsi, hamının ayaq üstə durub alqışlaması. İnanırsınız, evdə də oturub baxanlar, içi mən qarışıq. Özümüzdən asılı olmayıq, evdə ya, ayağa qalxıb əl çağırıq. Çünki biz bugünü gözləmişik. İndi bugün bizim Qarabağımızda quruculuq işləri gedir. Tədbirlər keçirilir Şuşamızda, Cıdır düzündə. Biri-birini əvəz edən tədbirlərdir. Və biz bugünləri gözləyək. Biz o Nikol Paşinyana orada rəqs etməyinin cavabını vermişik. Və Cənab Prezident də çıxışında söylüyordu ki, orada yol çəkmək istəyirdin, rəqs edirdin, nə oldu? Gördün cavab necə gəldi? Bəli, biz əks hücum əməliyyatına keçdik və şükürlər olsun Allaha ki, torpaqlarımız işğaldan azad olundu. Bəyək biraz öncə Jalə xanım da qeyd etdi, biz xalq birliyi, xalq dövlət birliyi, hakimiyyət birliyinin vəhdətini gördük. Və mən istərdim, hamımız bunu istəyirik ki, bu birlik hər zaman olsun. Heç vaxt bu birliyimizi itirməyək. Əgər bütün dünya diqqəti 44 günlük müharibə vaxtı Azərbaycana yönəlmişdir, eyni zamanda Ermənistana yönəlmişdirsə, nə görürdülər? Burada dövlət birliyi, xalq birliyi, millət birliyi görürdülər. Çox gözəl məqama toxundunuz. O görüntülər gözümüzün qabağında da var indi. Qaça-qaça, kimisə iki dənə çörək, düzdür, Azərbaycan dövlətinin heç nəyə ehtiyacı yoxdur. Azərbaycan, bu, bizim ordumuzun heç nəyə ehtiyacı yoxdur. Amma o birliyin nəticəsi, o birliyin sevgisi idi ki, qaça-qaça gedib bir suyun verilməsi, bir şüşə qabda suyun verilməsi, çörəyin verilməsi, qoca nənələrimizin corab toxumaqları, bunların hamısını eşidirdi. Adi məktəbli uşaqlar belə nə isə edin deyə məktub yazırdılar. Əskəri mənəvi məktub. Dəstək. Bunların hamısı dəstəkdir. Jurnalistlərin hər gün efirdən çıxışları, bir jurnalistlər hər birimiz gözləyirdi ki, Cənab Prezident çıxış etsin və dərhal Prezidentdən sonra mən məlumatı verim. Hamı onu istəyirdi, hamı. İçi mən qarışıq. Hamımız istəyirdi ki... Hətta iki gün bir xəbər olmayan kimi hamı evdə artıq gərginlik gözləyirdi ki, Cənab Prezident nə vaxt çıxacaq? Bəli. Biz ekranı öpən, o Cənab Prezident danışdıqda ekranı bizim qocalarımız öpürdü. Bəli. Uşaqlarımız öpürdü, analarımız öpürdü, əskər analarımız öpürdü, Dilivə qurban deyirdi. Yəni, bunların hamısını biz yaşadıq, hamısını. Evet. Bir tənə baxanda biz xoşbəxt insanlarıq ki, Allah bizə ömür verdi, biz bu dövrü yaşadıq. Çünki axı biz həmişə deyirdik ki, mən bir telejurnalist olaraq hər zaman deyirdim, gün o gün olsun Ceyhun müəllim, torpaqlarımız işğaldan azad olsun, Jalə xanım, gələk bu studiyada sizinlə bu mövzu haqqında danışaq. Artıq bu tarix oldu, bu tarixə yazıldı. Mən istərdim, bax, o anlardan danışaq. Paşinyanın orada rəqs etməsi, gəzməsi və Cənab Prezidentin orada keçirdiyi, onun rəhbəriyyatını keçirilən tədbirlər, onun o şahane görünüşü, gəzməyi, inanırsınız, çox qürur verici görüntülərdir. Və hər birimiz də istər telefonumuzda olsun, istər o Facebook səhifəmizdə olsun, istər hər yerdə də bunu paylaşırıq. Çünki bundan qürurlanırıq. Bunu gözləmişik axı biz. Bunun arzusunda olmuşuq. Bax, bu günlər üçün igid-igid oğullarımız öz canlarını fəda ediblər. Buyurun. Bəli, əlbəttə, həmin günləri biz xatırlayarkən sizin dediyiniz o epizod hər birimizin xatirəsində canlanır. Ermənistan həm də çalışırdı ki, bizə qarşı mənəvi bir terror törətsin.
Yani aslında həmin dövrə biz baxanda Paşinyanın gedib Çıdır düzündə bizim üçün müqəddəs olan Şuşada içkili sərxoş vəziyyətdə rəqs etməsi Azərbaycan xalqında böyük hiddət doğurmuşdu. Mən həmin dövrü xatırlayıram. Hamı deyirdi ki, biz hücuma keçməliyik, biz Şuşanı vurmalıyıq, biz Paşinyanı vurmalıyıq. Yəni həmin dövrdə də bir ağır bir mərhələ idi. Çünki biz insanlarla ünsiyyətdə olurduq. Mən deyirdim, səbirli olun, təmkinli olun. Bu məsələlər hisslə həll olunmur. Yəni biz bunun cavabını mütləq verəcəyik. Amma orada o formada, iyrənc formada o rəqs, ya onların o milli rəqsin oynanılması, içki məclisi, bu əlbəttə bizim hər birimizdə qeyd etdiyim kimi çox ciddi bir qəzəb doğurmuşdu, hiddət doğurmuşdu və Azərbaycan xalqı bunu bağışlaya bilməzdi. Bu bir mənzərə və üzərindən biraz keçəndən sonra biz hücum elədik. O torpaqları azad elədik. Bəli, əks hücum əməliyyatı. Əks hücum nəticəsində və Şuşada bir çox tədbirlər keçirildi və ilk keçirilən tədbirlərdən biri də Xarı Bülbül oldu. O tədbirdə biz də bəzi həmkarlarımızla iştirak etdik və orada Cənab Prezidentin qeyd etdiyiniz kimi çıxış elədi. Ulu Öndər Heydər Əliyevin o zamanında söylədiyi bəzi fikirlər səsləndirildi. Və orada bir daha Azərbaycan xalqının böyüklüyü özünü göstərdi. Yəni biz orada xatırlayırsınızsa Azərbaycanda yaşayan müxtəlif xalqların rəqslərini, mədəniyyət nümunələrini təqdim etdik. Dünyaya mesaj verdik ki, biz ermənilər kimi deyilik. Yəni biz böyük xalqıq, burada müxtəlif xalqların nümayəndələri yaşayır, sülh əmin-amanlıq şəraitində yaşayır. Və qısa müddətdə Şuşa abadlıq mərkəzinə çevrildi. Yəni, təkcə Xarı Bülbül yox, ardınca Vaqif Poeziya günləri, sonradan yenə festivallar, yenə də tədbirlər və Cənab Prezident ora... Milli Məclisin iclasları keçirildi və Prezident oradan yenidən müxtəlif mesajları verdi və hətta biz orada da xatırlayırıq ki, Şuşa bəyannaməsi imzalandı və hətta orada Cənab Prezidentin bir elə həmin düzdə içkili vəziyyətdə yox məsələyə münasibətini bildirərək rəqs edərək Ermənistana növbəti bir mesaj verdiyinin də şahidi olduq. Yəni biz orada həm Şuşa bəyannaməsini imzaladıq, həm də bu addımları atdıq və bu hesab edirəm ki, bugün baxın, bilirsiniz Ermənistan niyə bizə qarşı bu düşmənçiliyi hələ davam etdirir? Onlar heç cür Şuşanın onlardan geri alınması ilə barışa bilmirlər. Yəni, onlar hesab edirlər ki, Şuşa əbədi olaraq, əzalı olaraq onlarda qalacaq. Yəni, baxın, üç burada xüsusilə, məsələn, Şuşa məskunlaşma var idi nisbətən, Laçında var idi, Kəlbəcərdə vardı. Onlar xəyal qurmuşdular ki, misal üçün, hansısa rayon geri qaytarılsa da, bu üç rayonu onlar heç vaxt verməyəcəklər. Amma biz o qəhrəman vətən övladlarının qəhrəmanlığı, şücaəti nəticəsində görüntülər də təqdim olunur. Bu torpaqlar azad edildi. Hətta orada Cənab Prezidentin gözü yaşardı. Bəli, bəli, bax bu andı. Bəli, gözü yaşardı. Gəlin baxaq. Çünki təsirlə anladı. Görüntünü görmək üçün nə qədər gözlədik və bu görüntünün həsrətində idik biz, Ceyhun müəllim. Həqiqətən də təsirli anlardır. İstər-istəməz insan baxdı, hər dəfə də baxmaq istəyirsən. Elə bir kadr köhnəlmir, istəyirsən baxasan, baxasan. Və baxanda da bütün bədən
necə deyim, həyəcanlanır, gözlər yaşarır. Buyurun. Bəli, o həmən o tədbiri mən deyirdim, həmən o yəni festivalda biz də oradaydıq. Təsəvvür edin ki, biz buradan getmişik, biraz da qalın paltar geyinmişik ki, havalar artıq soyumağa doğru gedir. Həm yəni elə bir vaxt idi ki, həmin dövrdə təsəvvür edirdik ki, Şuşa necə ola bilər? Çünki Şuşanın havası adətən çox soyuq olur. Yəni bir neçə ay hava normal keçir, sonradan qar, yağış. Amma təsəvvür edin ki, biz ora getdik, gün çıxmışdı. Yəni əslində soyuq olmalı bir vaxtda gün çıxmışdı və xatırlayırsınızsa orada o səfərdən sonra hamı qızarmışdı, hamı yanmışdı, hətta Cənab Prezidentin özünün də üz cizgilərində o göstərirdi. Yəni, Şuşa sanki bizi yeni azad olmuşdu, gözləyirdi. Və bizi, gözləyirdi, darıxmışdı. Və belə bir demək, hava ilə bizi qarşıladı və orada mən hər zaman deyirəm, iki hissi kesirirsən. Bir, sevinirsən ki, çünki indi Şuşaya gedən adamlar, yəni indi biz televiziyadan bilirik. Amma elə bir ki, Yüksəklikdə bir dənə şəhərdir. Bunu Cənab Prezident dəfələrlə qeyd edib. Yəni onu necə bizimkilər azad edib? Bəli. Ermənilər biz belə bir yüksəkliyi, belə bir möcüzəvi şəhəri azad eləmişik. Və o hisslər ki, biz bura qayıtdıq müharibə yolu ilə, qisasımızı alaraq, vətən övladlarının qəhrəmanlığı sayəsində. İkinci bir məsələ isə, mən bunu digər bölgələrimizdə də görmüşəm. Yəni, torpaq sanki insandan küsübdür. Yəni, o küskünlüyü, o bikefliyi, o kefsizliyi görürsən. Yəni, həm də ki, sanki o binalar, o torpaq bizə deyirdi ki, niyə biraz daha tez gəlmədiniz? Siz haradaydınız? Biz sizin üçün darıxmışıq. Yəni, o diqqətlə baxanda şəhərdə hiss olunurdu. Çünki binaları vəhşicəsinə dağıdıblar, tarixi binaları qırıblar, vəhşicəsinə. Bilirsiniz, bu dünyanın mədəniyyət abidəsi bizim deyil. Orada dünya miqyasında nümunəvi mədəniyyət abidələri var. Baxırsan, məscidləri, minarələrin sökülər, kilsəyə həmin münasibət, muzeylərə həmin münasibət. Özdə Şuşa bizim hər zaman mədəniyyət paytaxtımız olub, çoxlu muzeylər olubdur, evlər olubdur, məscidlər olubdur, kərvansaralar olubdur və onların orada baxı o formada biz dağıdığını görürdük. Amma artıq fərqli hissləri idi ki, biz qayıtmışıq, gəlmişik və Azərbaycan musiqisi, muğamı Şuşada səslənir və artıq biz bir qalib xalqın nümayəndəsiyik, həm də qısa vaxtda Şuşada böyük işlər görüldü. Abadlıq işləri həyata keçirildi. Baxın, artıq orada yəni biz gedərkən Bülbülün ev muzeyini deyə bilərik, Kərvansara, eyni zamanda məscidlərdə çox ciddi işlər həyata keçirildi. Yəni, buranın həqiqi sahibləri bura gələrək burada bu işləri həyata keçirirlər və bir də işin bir digər tərəfi də odur ki, Ermənistan nə qədər çalışsa da bu əraziləri özününkiləşdirə bilmədi. Bilmədi, bəli. Torpaq nə qədər çalışsa da... Torpaq onları qəbul etməli. Bəli, açıq hiss olunur. Siz baxın, Şuşada onlar heç nə edə bilməmişdilər, ancaq dağıtmışdılar. İndi bizə açığı nə idi? Təqdim olunurdu ki, göy ermənilər Şuşada nə isə ediblər. Qruplar, yaradıblar, Şuşada məskunlaşdı. Amma həqiqətdə bunların heç biri yoxdur. Amma getdi, gördü bunun hamısı... Yalandı, bir dənə də daşı daş üstündə qoymayıblar, olan qalanı da vəhşicəsinə dağıdıblar. Sadəcə dünya ictimaiyyətini aldatmağa çalışırlar. Amma Azərbaycan bunu aşkarladı və artıq qeyd etdiyim kimi Şuşanı biz Azərbaycanın və Türk dünyasının mədəniyyət paytaxtı elan etdik. Davamlı bugün Azərbaycan xalqın ürəyi Şuşa ilə döyünür və bu da bizim həm gücümüzü göstərir, həm xalqımızın böyüklüyünü göstərir və bu həm də bizim mədəniyyətimizin inkişafına, daha da güclənməsinə töhfə verən bir qalibiyyətdir və bir uğurdur. Və bugün, yəni biz biraz bundan əvvəl də toxunduq, bax, qələbəni qazanmaq əlbəttə çətindir.
amma qələbəni qorumaq. Bəli, bəli, bəli. Onu əldə etməkdən də çətindir. Yəni bax bu qələbəni biz əbədi, əzəli əlimizdə saxlamalıyıq. Bəli, tamamilə doğru söylüyorsunuz. Cəlil xanım, istərdim siz də öz fikirlərinizi söyləyəsiniz o görüntülərlə bağlı. Mən birinci dəfə Şuşaya gedəndə Könül xanım çox böyük dəhşət bir his keçirdim, dəhşətlə üzləşdim ki, hər o anda mən həmən bizim igidlərimizi düşündüm. Ki bax bu Şuşaya onlar necə qalxıblar. Bu Şuşanı onlar necə alıblar. Yəni onu gözünüzlə görməsəz mümkün deyil təsəvvür etmək. Cəlil xanım, üzr istəyirəm. Məni bağışlayın. Estağfurullah. Mən demək Instagram səhifəsində ya Facebook səhifəsindən bir Amerika hərbi politoloqunun mən yazılarını oxudum. Demək o deyir ki, hərb tarixində görünməmiş bir zəfər. Bəli. Azərbaycan əskəridir. Sıldırım qayalara dırmaşaraq deyir Şuşa şəhərini azad ediblər. Yəni bu hərb tarixində görünməyən bir zəfər olub. Həqiqətən də, yəni bu inanılmaz bir şeydir. O düzlüyü görəndə düşünürsən ki, bura insan ayağı necə qalxa bilər? Bəli, o sıldırım qayaları. Yəni bura insan ayağı necə dəyə bilər? Necə bu məsafəni qalxmaq olar? Və təbiidir ki, qəlbimizdə də bir xoş təəssüratlar, sevinç təəssüratları. Yəni, həm bir gözümüz ağlayırdı, çünki şəhidlərimiz var idi. Analarımız gözü yaşlı idi. Amma eyni zamanda həmən o gözü yaşlı analar da bir tərəfdən də qürur hissi duyurdular ki, biz artıq torpaqları qaytarmışıq, azad etmişik və məhz o Paşinyanın orada siz dediyiniz kimi o rəqsinə cavab vermişik. Çox qəribə hisslər yaşayırdıq, bilirsiniz ki, Könül xanım həmən o dönəmlərdə. Və çox şükür ki, biz artıq bu günləri görürük və Ceyhun mənim də vurguladı, bu dəqiqə yenidən qurma işləri gedir, çox uğurla bu işlər davam eləyir və bu da bütün dünyaya, bütün regiona Azərbaycan xalqının, Azərbaycan dövlətinin qüdrətini bəyan edir və biz bir daha bütün dünyaya keçmiş görüntülər təqdim olunur. Etdik ki, məhz bu torpaqlar bizimdir. Çünki insan özünə məxsus olanı heç vaxt dağıda bilməz. Cəlil xanım, bir az öncə Ceyhun müəllim söylədi, bizim məscidlərimizə qarşı onlar hörmətsizlik ediblər. Bizim yurd yerlərimizi onlar dağıdıblar. Məscidlərimizə qarşı hörmətsizlik ediblər. Tarixi abidələrimiz, bax o daşların günahı nə idi? Bilmirəm. Bundan əlavə bir məqama istərdim toxunum ki, onlar bizim tariximizi, ümumiyyətlə, belə deyək, Qarabağ tarixinin izini itirmək üçün Azərbaycanın qədim tarixi abidələrinin üzərinə erməni hərfləri ilə nə isə yazıb, erməni abidəsi kimi onlar dünyaya çatdırmaq istəyiblər, dünya ictimaiyyətinə çatdırmaq istəyiblər ki, yox, bu tarixi abidə ermənilərə aiddir, Azərbaycanlara yox. 67 məscidimiz var. 67-65-i ümumiyyətlə bərbat gündədir. Yəni, bu nə deməkdir bu məşriklərə qarşı? Bu, bilmirəm, yəni bu insanların Allahı mı yoxdur? Bu insanların içində insanlıq mı yoxdur? Görünür, bunların heç biri yoxdur. Bunlar üçün müqəddəs, Könül xanım, heç bir şey yoxdur. Heç bir şey yoxdur. Yəni, bilirsiniz, məsələ tək məscidlərdə deyil. Ceyhun müəllim də vurguladı. Kilsələrə qarşı da eyni münasibət var idi. Yəni, bunların həqiqətən də dini, Allahı müqəddəslik nədir anlayışı yoxdur bunlarda. Nədən gəldi daşdan, divardan, nədən gəldi bunlar öz qəzəblərini çıxıblar. Biz Ağdamda olanda, mən ora Estoniya dost qrupun rəhbəriyəm, bilirsiniz, bizim Eston dostlarımız gəlmişdi, onlarla səfər edəndə. Biz Ağdamda olanda, biz baxırdıq divarlarda, bunlar, deməli, bizim milli geyimdə olan, deməli, rəsimlərimiz vardı, biz orada divarlarda əks olunub, onlara güllə açıblar. Yəni, çox gülünc. Yəni, onu ilə nə əldə etmək istəyirsiniz? İnanın, Könül xanım, yerlə yeksan eləmişdilər. Heç bir şey qalmayıb, heç bir şey. Yəni, hələ o meşidləri də saxlayıb, orada heyvan qara, mal qara filan saxlamağını da öz aləmlərində güya bizə gözdağı verməyə çalışırdılar. Yoxsa inanın ki, onları da yerlə yeksan eləyərdilər. Daşların günahı nə idi? Sonra Ceyhun müəllim, qəbirdaşlarının günahı nə idi? O qəbirləri qazıb, orada nəyi çıxartmaq istəyiblər, nə etmək istəyiblər Ceyhun müəllim? Mən sizə, Könül xanım, bir məsələ... Qəbristanlığı məhv edib, orada taxıl əkib, onun çörəyini, orada mən başa düşmürəm, onlar öz övladlarına
Onu bizi adam ne kadar oturur saatlerle da düşünür. Bu suala cevap tapa bilmir. Bu vahşiliğin de adı nedir? Çünkü o qəbirlər açılanda orada bilirsiniz de yani dəfn olunan insanların sümükləri filan olur ve ne kadar iller keçsə de onları alimler DNK ile təyin edə bilirlər ki kimlere məhsusdur, nədir, nədir. Ve bunu tamamıyla yerine yeksan etmək için, tarixi tamamıyla silmək için onlar bak qəbirləri açıb, bak oradan meyitleri, sümükləri hamısını götürüb ve orada bak bu biyabırçı işleri vandalizm edirlər. Cemil Bey, siz Cəbrayıldansınız. Evet. Cəbrayıla qayıtdınız ve siz her zaman söylüyorsunuz, müsahibələrinizdə də görmüşəm, bizdə də olanda söylərdiniz ki, getdim evimi tapa bilmədim, rayondaki, kətdəki evimizi doğmalarımın qəbrini ziyaret etmək istədim, onları da görmədim, her şey dağılıb, her şey. Şəhərə getdim, rayona getdim, kəndə getdim, heç nə görmədim, mən deyir dəhşətə gəldim. Bu fikirlər sizin fikirlərinizdir. Bəli, bəli, sizin də qeyd etdiyiniz kimi, yəni birinci bu həqiqətən mənəviyyata sığmayan bir addımdır. Yani insanlığa sığmayan. Yani diri ilə sən müharibə etdin. Bəli. Amma bu insan artık dünyasını dəyişib. Onunla müharibə edirsin. Sən ne kadar mənəviyyatsız, ləyaqətsiz, bir dəyər olmayan xalq olasan ki, sən ölüdən də qisas alasan. Misal üçün, siz dediniz, bəli, mən 30 il bütün yuxularımı, bunu bir neçə dəfə demişəm, öz kəndimizdə, rayonumuzda, evimizdə görürdüm. Məndən asılı deyildi, yəni gəzirdim. Bir de orada ki, anidən oturmuşam, gəzirəm kənddə, yəni ev, məhlədə. Bu maraqlı hisslər. Amma mən buradan oturdum avtomobilə, getdim. İçimdə az da olsa ümid var idi ki, gedib neyse tapacağım. Evimizin neyse, yerini tapacağım. Hə. Yerini tapacağım. Misal üçün, qəbirləri gedib salamat görəcəm. Mən babamın qəbrini tapacağım, nənəmin qəbrini və onu görəcəm. Və siz təsəvvür edin ki, biz kəndə yaxınlaşırıq. Mən artıq kəndə girmişəm və görürəm ki, heç nə yoxdur. Misal üçün, uşaq vaxtı gəzdiyim kəndin küçələri, məhlələr, heç biri yoxdur. Mən yaxınlaşdım birinci öz evimizə, kənddəki evimizə. Mənlə bir yoldaş getmişdi. Deyir, mən səni baxırdım, izləyirdim, sən özündə deyildin. Yəni, ora var edirdin, bura var edirdin. Yəni, mən bir yarım saat orada durdum ki, evimizi tapım, tapa bilmədim. Dəhşətdir. Yəni, baxın. Mən biraz ümidləndim ki, bəlkə məktəbin binası qalıb. O da yoxdur. Yəni, bunu ora gedib görməyənə kimi insan dərk edə bilmir. Yəni, orada heç nə yoxdur. Hamısı yerlə birdir. Bütün yararlı daşları, tikinti materialları hamısı gedibdir. Və mən növbət dəfə gedəndə qəbristanlığa getdim. Çünki qəbristanlıqlarda mina təhlükəsi vardı. Təsəvvür edin ki, yaxınlaşdım babamın qəbrinə. Ümumiyyətlə, qəbristanlıqların hamısında bütün qəbirlərin baş hissəsi qazılıbdır. Hamısının. Yəni, elə bir qazıblar və orada əl salıb nəyinsə baxmaq istəyiblər. Və bu, bütün qəbirlərdə belədir. Və bütün mənim babamın, nənəmin daşı mərmər daşıydı. Babamınkini aparıblar, qara mərmərdir. İstifadə eləmək üçün. Baxdım, biraz aralda isə nənəmin başdaşıdır. Götürüblər, yolun yarısında əllərindən düşüb sınıbdır, yarımçıq onu orada qoyub gediblər. Və ən dəhşətli bilirsiniz nədir? Bu yaxınlarda biz bəzi qəbirləri açmalı olduq yolla bağlı. Təsəvvür edin, qəbirlərin içində sümüklərin hamısı yoxdur. Bəli, götürüblər. Əlim biri yoxdur, qolum biri yoxdur. Çox belə, yəni, indi biz baş hissəni yarıblar birlik. Amma qəbirdən bu sümüklər götürülüb. İndi bəziləri deyir ki, bu sümükləri aparıb, üyüdüb, nədəsə istifadə ediblər. Yəni, görün, indi barbarlığa baxın ki. Vəhşilik. Yəni, qəbiri açırsan, insanın bir əyəği var, bir əyəği yoxdur. Bir əli var, belə əli yoxdur. Ya başı yoxdur. Yəni, bu dərəcədə. Və digər bir məsələ isə, bəzi qəbirləri qeyd olunduğu kimi traktora verib şumlayıblar,
sümükləri qalıyıb yığıblar belə. Elə bir qəbristanlığa yaxınlaşsan insan dəhşət bürüyür ki, belə qalaqlanır. Və ya bəzi qəbirlərə gedirsən, görürsən ki, başlar qəbristanlıqda, hər qəbrin yanında baş belə durur, qalır. Yəni, bax, bunu görəndə, bu dünyanın buna münasibətini görəndə, ümumiyyətlə bu vəhşiliyi görəndə, həqiqətən də dəhşətə gəlmək mümkündür. Və biz rayon mərkəzinə gəldik. Rayon mərkəzi də böyük bir rayonda 10 min adam yaşayırdı. Rayon mərkəzində də bir dənə bina yoxdur. Demək, biz 3 mərtəbəli binada yaşayırdıq. Hökumətin tikdiyi bina idi. O, bizim ətrafımızda Univermax var idi, Universam var idi, İcra Hakimiyyətinin binası var idi. Yəni, bir böyük məhli idi. Orada da eyni qaydada, yerlə birdir. Bəli, yerlə bir eləyir. Dəhşət. Heç nə tapmaq olmaz. Ceyhun müəllim, indi biz reklam fasiləsinə ayrılırıq. Reklam fasiləsinə sonra fikrinizi tamamlayarsınız. Həqiqətən də adam eşitdikcə dəhşətə gəlir ki, bütün bunları edənlər də insanlardır, əgər onları insan demək olarsa. Hörmətli televiziya tamaşaçıları, hal-hazırda efirdə reklamlar olacaq. Reklamlar bitdikdən dərhal sonra siz bizi izləyəcəksiniz. Hörmətli televiziya tamaşaçıları, reklam fasiləsi bitdi. Təşəkkür edirəm hər birinizə ki, bizi izləyirsiniz. Bir daha qeyd etmək istərdim ki, bugünkü efirimizdə qonaqlarımız var. Bizim anamız, hər birimizin anası, vətən müharibəsi qəhrəmanı adını almış bizim şəhidimiz Elçi Mansurovun anası Məleykə xanım, hər birimizin anası Məleykə xanım Vəcidova iştirak edir. Eyni zamanda Azərbaycan parlamentinin üzvləri, bizim hörmətli deputatlarımız da bugünkü efirimizdədir. Jalə xanım Əhmədova və Ceyhun müəllim Məmmədov. Hər birinizə təşəkkür edirəm. Bugün bizimləsiz və bugünkü efirimizi də məhz sizinlə bölüşürük. Təşəkkür edirəm hər birinizə. Söhbətimizi davam etdirək. Reklam fasiləsində də Ceyhun müəllim orada gördüyü dəhşətlər haqqında danışdı. İnanırsınız, bir qadın olaraq, bir xanım olaraq, bir ana olaraq, bir azərbaycanlı olaraq, nəhayət bir insan olaraq insan dəhşətə gəlir ki, bütün bunları törədənlər də məhz əgər onları insan demək olarsa, dırnaq arası, insandır. Bu vəhşiliyi necədir? Hətta Ceyhun müəllim elə faktlar söylədi ki, biz onu efirdə söyləmirik. Çünki bizə uşaqlar da baxır, böyüklər də baxır. Yəni, onları nəzərə alıb. Biz axı erməni deyilik biz öz övladımızın qulağına o nifrət. Deməliyik, onlar tarixin bilmədilər. Amma vəhşiliyi biz öyrətməməliyik onlara. Düzdürmü Ceyhun müəllim? Biz vəhşiliyi onlara yetirir. Çünki əgər mən də övladıma vəhşi kimi yetişməyi, böyüməyi, onu vəhşi kimi yetişdirsəm, onda mən də erməni olaram, İraq olsun. Yəni, mən də onlardan biri olaram. Amma biz azərbaycanlıyıq. Dəhşətdir. Onlar, bilirsiniz Ceyhun müəllim, Jali xanım, bu ondan irəli gəlir ki, o torpaq onların nə olur? Bəli. Hər il elementar bir şey, studiya bizim evimizdir. İşlədiyiniz otaqlar hələ biz evimizi demir ya. İşlədiyiniz məkanlar, oturduğunuz kabinetlər sizin öz evinizin bir güşəsidir, belə deyə. İstər-istəməz orada hər il, hər altı ayda bir təmizlik işləri aparılır, təmir işləri aparılır. Nəysə bir yeni bir şey qoyursunuz, yeni əşya qoyursunuz. Onlar olanları dağıdıblar. Onlar vəhşilik törədiblər, vandallıq ediblər əşyalara qarşı. Bizim orada nə qədər muzeylərimiz var idi, əski olan bizim tarixi əşyalarımız var idi ki, onların yaşı çoxdur. Onlar həmin əşyaları xarici ölkələrə, üçüncü dövlətə satıb oradan pul qazanıblar. Bəli. Bax, bu dəhşətli bir şeydir. Bilirdilər ki, sahibi gələcək. Bəli, yəni insan öz əşyasını qoruyur da, öz geyimini ütlüyür, qoyur, qoruyur, təmiz saxlayır, əşyasını təmiz saxlayır, evini təmiz saxlayır. Bu vəhşiliyin bir cavabı var, bu onların deyildi. Və bilirdilər ki, nə vaxtsa gələcəklər. Düzdürmü Ceyhun müəllim? Bəyək fikriniz yarım çıx qaldı, üzrlü sayın, buyurun bitirin. Bəli, yəni əlbəttə o dağıtmalar da onu göstərirdi ki, onlar bilirdilər ki, bu torpaqlar onların deyil. Bilirsiniz, indi biz bunu çox müzakirə edirik də. Bizim, yəni bu 7 rayonun hər birinin 100-ə yaxın kəndi var. Bəli. Və hər kəndin qəbristanlığı var. Və hər bir rayonun 80 min, 100 min, 150 min əhalisi var.
Yəni, baxın, bu vəhşiliyin miqyası hansı həddədir? Və hər bir rayonun da siz qeyd elədiniz, muzey vardı. Orada minlərlə müxtəlif o mədəniyyət nümunələri vardı. Onların da hamısı dağıdılıb. Onların da hamısı məhv edilib. Misal üçün biz kəndimizdən çıxanda, evimizdən çıxanda biz evdən heç nə götürə bilmədik. Mən və bizim yaxınlarımızın, doğmalarımızın hamısı ancaq başını götürüb qaça bildi. Bu evlərdə kitablar, bu evlərdə paltarlar, qablar, sənədlər, yəni bircə qapını kilitlədiniz, getdiniz yəni, və düşündünüz ki, qaydacıyıb, o açarla da açacaq. Açıq heç qapını da kilitləyə bilmədik, çünki o dövr indi bəzən müxtəlif fikirlər söylənilir. O vaxt o dövrü xatırlayanlar yaxşı bilir. Ermənilərin bir planı var idi ki, Füzulidən Araza kimi kəsirlər, Cəbrayıl, Zəngilan, Qubatlı, yəni bunlar hamısı qalır mühasirədə və bunlara qarşı onlar vəhşilik törədirlər. Məsələn, mənim şəxsən babamın biri və nənəm, onlar çıxa bilməmişdilər. Nə baş verdi? Onlar məcbur olmuşdular, çatdırmamışdılar, getmişdilər Zəngilan, Qubatlı istiqamətinə və oradan qış vaxtı soyuq sudan adlayaraq İrana keçmişdilər. Və ondan sonra mənim babam gəlib yaşaya bilmədi uzun müddət. Bir çox sağlam adam idi. Bir müddətdən sonra dünyasını dəyişdi. Allah bütün onlara rəhmət eləsin. Yəni bizim yəni hələ indi o qədər faxlar sahiblər ki, yəni, onlara qratlar atırdı. Biz elə bir ki maşınla keçdik. Keçəndə biri sağ tərəfimizə, biri sol tərəfimizə düşə-düşə insanlar bir təhər qaçırdılar, gedirdilər. Və orada da çoxlu dünyasını dəyişən insanlar var. Amma soyqırımına məruz qalmamaq üçün Arazdan da xeyli insan keçib, gəlib o digər sərhəd istiqamətində Azərbaycan ərazisinə keçdilər. Və bu dərəcədə günlərlə ac qalmaq, soyuqda qalmaq, yeməksiz qalmaq, və hər şeyin, yəni heyvanlar qaldı, toyuqlar qaldı, burada nə, insanlar heç nə götürə bilmədilər. Amma o dərəcədə, bəli, o dərəcədə. Onlara hələ bir vaxt da verdi. Onlar da bu vaxtdan istifadə edib minaları yığdılar ora. Çünki bilirsiniz niyə, Könül xanım? Çünki həqiqətən də Azərbaycan xalqı, dövləti sülh istəyir. Heç kəsin qanını susamayır. Bəli, biz humanist xalqıq, biz tolerant xalqıq. Həm də böyük xalqıq. Sülhü istəmək üçün böyük olmaq lazım. Böyük xalqıq, rəhimli xalqıq. Cənab prezident onlara dönə-dönə də demişdi, müharibə gedən dövrdə də demişdi ki, özünüz gedin, qoy qan tökülməsin, qoy evladlar ölməsin. Yəni, biz öz kimliyimizi ortaya qoyduq və biz onlara təbii ki, o cür rəftar eləyə bilməzdik. Onların qocalarına qarşı biz necə etdik? Yaralı əskəri, bu axırıncı təxribatda gördüm mən özüm. Yaralı əskərə qarşı, hətta orada bir Azərbaycan əskəri var, deyir, üstdən giyinən, nə deyirlər, buruşlaq deyirlər. Buşlaq. Deyir, onu giyindi, giyindir, üşüyür, üşüyür. Onu geyindir. Bir əskər də onu əməli başlı bağlayır yarasın ki, amanın günüdür. Müharibə dövründə uşağı qoyub getmişdilər. Əsirlərdən biri çıxıb Ermənistanda bir müsahibə verdi mi ki, məni orada döyüblər, incidiblər və yaxud neyiniblər? Elə ermənilərin özündə. Xeyr. Çünki biz onlara o münasibəti göstərmirik. Onların qoca nənəsi, babası qalmışdı. Bizimkilər ona qarşı hansı addımı atdılar, onu həkim müayinəsə keçir. Sonra onu Ermənistan tərəfə təhvil verəndə, hələ burada o təşəkkür eləmişdi ki, bizə qarşı çox humanist bir addım atıldı. Ermənistana keçdikdən sonra onlar danışdı ki, yəni onlar bizə qarşı belə etdilər, düz eləmədilər, bizi nə bilim təhqir elədilər. Bilirsiniz, mümkün deyil, bu onun yaşlısı. Uşağını qoyub körpü uşaq. Azərbaycan əskəri girib və görür uşaqdır. Ay bala, bunun valideyni hanı, ana, ata yoxdur, heç ki. Uşağı qoyub qaçan millətdən nə gözləyəsə, uşağı qoyub qaçır, gedəndə isə əlinə o... Unitaz. Əşyanı götürür, aparır. Sanuzelin, bəli, sanuzelin götürür, aparır. Buna nə deyəsən? Heç də. Mən istəyirəm, anamızla söhbət edeyim. Mən bilirəm ki, siz Füzulidə olmuşsunuz. Bəli. Amma onun şəhid olduğu yerdə, Elçin şəhid olduğu yerdə hələ olmamısınız. Yox, çünki bilirsiniz, mən təşəkkür edirəm. Xəyali xanım vardı, təşkilatçı. Onlar
Sonra Emin ablam, ona teşekkür etmek isterim. Onlar teşkilatçıdırlar, bir grup yığdılar anaları. Hardasa bir 50'ye yakın şehid anası. Şehid anası ve gaziler. Gaziler mesela. Gaziler de. Ve gittik biz Füzuli'ye. Ödənişsiz, heç bir ödənişsiz. Allah onlara can sağlığı versin. Ödənişli söhbət gidir. Bəli. Təsəvvür edin ki, orada Füzuli yazılan lövhədən içeri girəndə mən göz yaşlarımı saxlaya bilmədim, oradan çıxanacağım. Oradan çıxanacağım. Çünki mən bilirdim ki, Füzuli torpağının hər bir kəndində, hər bir bölgəsində elçinin ayaq izləri var. Elçin gəzib orada. Bizim əskərlərimiz gəzib, ancaq elçin yox. Bizim oğullarımız, qəhrəman oğullarımız orada gəziblər. Vətən müdafiə edən oğullarımız. Bayaq göğümdə bir vurğuladı ki, belə torpaqlarımız belə aldılar bizdən. Bilirsiniz, o vaxt həm daxili, həm xarici, bəli, belə bir ki, düşmanlar, bəli, müqavimətlər. Hakimiyyətsiz deyildi, bəli. Tam təkmilləşməmiş ordumuz olduğuna görə, yoxsa Azərbaycan oğullarının əlindən torpağını ala bilməzdilər. Bəli. Ala bilməzdilər. Yalın əllə cəmaat o tüfəngini də yığmışdılar cəmaatda. Necə müdafiə edə bilərdilər? Ailəsini, torpağı necə müdafiə edə bilərdilər? O xalq, o millət, necə o cəmaat, ona görə o qədər şəhidlərimiz də oldu. İndi deyirlər birinci Qarabağ, ikinci Qarabağ. Fərqi yoxdur. Fərqi yoxdur. Fərqi yoxdur. 20 aprel döyüşü o nisbi bir anlayışdı. Bəli, 89-cu ildən 90-cı ilə keçən o yanvar hadisələrindən bugünkü günəcən şəhid olan hər bir Azərbaycan vətəndaşı bizim vətəndaşımızdır, bizim millətimizdir, bizim xalqımızdır. İnsanlığı daha yüksəkdə olan müqəddəs bir xalq deyərəm mən. Çünki müqəddəs bir torpaqda yaşayırdık biz. Nəyə görə deyirəm müqəddəs? Dünya üzündə yeganə torpaqdır ki, Allah bəxş edib iqlim qurşağı, 11 iqlim qurşağından 9-unu Azərbaycana bəxş edib Allah. Ona görə müqəddəs torpaqdır bu torpaq. Bu torpağın vətəndaşı da müqəddəsdir, vətəndaşdır. İnsan özünün olana sahiblənməlidir. Sahib çıxmalıdır, qorumalıdır, müdafiə eləməlidir. Əgər məcburiyyətdən qoyub gedibsə, doğmalarını qutarmaq üçün gedir. Yoxsa belə, heç bir vətəndaş öz torpağından, öz evindən, işini, bayaq siz danışdınız, orada gördüyünüz o xatirələri danışdınız, mənim gözlərim doldu. Mən heç, necə deyim, təsəvvürümə gətirmək istəmədim o lövhəni, o səhnəni. Ki, necə, mənim, məsələn, anamın evidir, qalıb orada, məsələn, İndi hal-hazırda heç kim yaşamasa, mən gedirəm ora. Gedirəm, gəlirəm, qalıram, yaşayım. Çünki ora mənim doğulduğum evdir, yuva. Yuva deyirik biz. Yuvanı necə satmaq olar? Bu müqəddəs bir şeydir o yuva. İstər sökülsə də, dağılsa da, müqəddəsdir o yuva. Çünki doğulduğumuz məkandır ora. Doğulduğumuz torpaqdır ora. Doğulduğumuz evdir ora. Ora bizim yuvamızdır. Azərbaycan bizim yuvamızdır. Bizim oğullarımız yuvamızı, torpağımızı müdafiə eləmək üçün qalxdılar ayağa. Elçin bir dəfə söhbətimiz əsnasında bu söhbət hardasa bəlkə də 17-18-ci illərdə olmuş söhbətdir. Onda Elçin dedi ki, mama, bir qığılcım bəsdə hamımız qalxacaq ayağa. Hamımız qalxacaq ayağa. Mən baxdım onun üzünə, söz deyə bilmədim. Çünki mən bilirəm, bu həqiqətən belə. Deyirlər, inanmaq olmur, yox, olmayacaq deyənlər olurdu. Amma mən inanırdım ki, bir gün həqiqətən millət qalxacaq ayağa, müdafiə edəcək, o torpaqları azad edəcəklər. Azad edəcəklər, mən inanırdım buna. Çünki bilirsiniz, hələ bir dənə məsələn mənim evladımdır, məndən oturub bu söhbət edirsə, onun əskərləri, ondan dərs almış, örnək almış əskərləri, zabitləri, o yaxınlarda Serbiyada keçirilən idman yarışlarında Taliyə Məmmədov, güləşçimiz. Elçinlə bağlı, bəli. Elçinin əskəri olub. Və orada deyir, mən deyir, zəfərimi deyir, qələbəmi. Erməninin kürəyini yerə vurur. Qaldırır, öz çiyinini atır. Erməni də onun çiyinində qıvrılır ilan kimi. Aparır, çırpır qırağa. Deyir, mən qələbəmi deyir, anama nə komandirim olmuş, elçi Mansurova həsr eləyir. Məsələn, belə oğullarımız var bizim. Mən o
elə oğlun alnından öpürəm. Çünki komandirinə, millətinə, vətəninə dəyər verən oğuldur. Mənim Elçin tək olmayayım. Elçin kimi minlərlə oğullarımız olub bizim şəhid olublar, canlarını vətən uğrunda fəda ediblər. Şükür olsun ki, azad ediblər. Bilirsiniz, müharibə başlayanda, Elçin şəhid olanda mənim ürəyimdə bir niskil vardı. Ki, tək ki müharibə torpaqlarımız azad olsun. Tək ki azad olsun ki, bu şəhidlərimizin qanı yerdə qalmasın. Şükür Allaha. Xalqımızın, millətimizin, ali baş komandanımızın ətrafında birlik oldu. Birgə, güvən oldu. Güvəndilər bir-birinə. Xalq ali baş komandanımıza güvəndi, ordumuza güvəndi. Bu cür ananın o cür də oğlu olmalı idi. Başqa cürə də ola bilər. Ordumuz da millətə güvəndi. İnanırsınız bu yaxınlarda görürəm ki, körpə nəvəm əlində silah uzanıb polda. Elə bil ki atır. Qızım qaldırır onu, deyir eləmə, qalx ayağa. Silah almır ona. Amma kimsə hədiyə eləyib, yəni o silahı alıb, uşaqlar, körpə, uşaqlar. Burada artıq genetika öz sözünü deyir. Yəqin ki, bilirsiniz, hərdən necə deyərlər, evdə nəyisə olanda uşaqlarım mənə deyir, bu səndən keçib bizə. Həqiqətən də bilirsiniz, o vətənsevərlik gendə gərək. Bəli, gendə gərək. Bilirsiniz, mən necə deyərlər, o torpağı, o yaşadığım yurt mənim üçün müqəddəsdir. Öləndən sonra bilmirəm nə olar, nə olmaz, ancaq o mənim üçün müqəddəsdir. Çünki mən doğulmuşam o torpaqda, gəzmişim o torpaqda. Siz deyirsiniz ki, yuxuda görürəm ki, belə gəzirəm orada. Bilirsiniz, o çox belə, mən yenə də təkrar edirəm bunu ki, dözülməzdir. Ki, doğulduğun torpaq yuxuda görürsən ki, gəzirsən orada. İndi şükür Allaha, azad ol bu torpaqlar. İnşallah, oralarda yenə xalqımız gedici yaşayacaqlar. Bizim artıq yaşayırıq. Bəli, tədricən. Tədricən köçəcək xalqımız, yaşayacaq orada. Orada aeroport tikilir. Məlikə ana ilə biz tez-tez danışırıq telefondan. Bir dəfə mənə dedi ki, söhbət əsnasında dedim, yəqin ki, Elçin üçün darıxırsınız. Deyir, Elçin üçün çox darıxıram. Onun zarafatları üçün darıxıram, onun şirin söhbətləri üçün. Amma içimdə o qədər rahatam. Çünki o elə belə şəhid olmayıb. O vətən uğrunda şəhid olub və istədiyini də eləyib. O torpağın alınmasında onun zəhməti var. Ona görə fəxr edirəm oğlumdan ki, mənim oğlum seçilənlərdən oldu. Bax, bu sözü bizim anamız deyil. Və eyni zamanda, mən hər zaman deyirəm, o cür oğul ancaq bu cür ana yetişdirə bilərdi. Və hər zaman da belə bir söz deyir, Könü xanım, biz hər zaman bir olmalıyıq. Könü xanım, biz bir olmalı, bizim düşmənimiz. Deyirəm ki, ay Məlikə xanım, tək ki, biz birik, amma çox təəssüflər olsun ki, içimizdə olanlar var bəziləri. Bu, bir də görürsünüz, hansısa məqamdan istifadə edib, hansısa çıxışları edirlər. Xaricdə oturub kimsə buna pul verir, oradan çıxışları edirlər. Sözlər söylüyürlər, fikirlər söylüyürlər. Öz ailəsini idarə etməyən ölkə idarə etməyindən danışır, bilirsiniz. O, mən hər zaman demişəm, onlar Azərbaycanlı deyirlər. Deyil. Azərbaycanlı olan şəxs bu sözü deməməlidir. Qanında Azərbaycanlı qanlı. Qətiyyə. Təmiz Azərbaycanlı. Mən hər zaman deyirəm, torpaq məsələsində nə müxalifət var, nə iqtidar var. Torpaq hamımızındır, Azərbaycan xalqındır və bu torpaq uğrunda biz bu qədər şəhid vermişik. Könül xanım, baxın, görün, Ermənistanın hansısa bir vətəndaşı xaricdə oturub Ermənistandan bu qədər danışırmı? Ceyhun müəllim o gün bu fikri söylədi, mən ondan da işitdim. Düzdür, bir dənə göstərin bir ermənini, otursun xaricdən, dursun, danışsın bu qədər. O boyda problemlərindən. O qədər, o boyda, dünyaya özü məlum olan problemlərindən. Hamısı vahid bir mövqeydən çıxış eləyir, Ermənistanı dəstəkləyir, Ermənistan mövqeyini dəstəkləyir. Sonuncu təxribat da onların avantürası idi. Yəni, düzdür, onların içərisindən belə çıxışlar da olur ki, Azərbaycan prezidentinə də müraciət edirlər, Azərbaycan vətəndaşlığını qəbul edirlər, deyirlər ki, biz Azərbaycanda yaşamaq istəyirik. Belə müraciətlər olur. Amma onlar bizim içimizdən olan o düşmənlər var. Mən onlar öz istəklərini ifadə edirlər və onların haqqıdır. Düzdür, Ermənistan onları tutdu. Bəli. Amma onlar da öz hökumətlərini söymürlər də, bəli, bəli. Təhqir eləmirlər də, dövlətlərinə qarşı bu cür
fikirlər səsləndirmirlər. Bilsiniz, bu o xaricdə oturan bəziləri heç bir etik çərçivəyə sığmayan oturub xəyal qururlar, oturub yalanlar uydururlar. Ceyhun müəllim, dövlət haqqında, xanımı haqqında bu adamlar orada çıxıb əhlaqsız sözlər danışırlar. Bu heç bir Azərbaycan qanını daşıyan bir insana hansı namusdan, şey hansı qeyrətdən, hansı düzlükdən, özdə heç bir əsası olmayan, hamıya aidiyyatı yox deyə kimdir, kimə istəyirlər o adam haqqında danışırlar. Buna nə ad vermək olar? Buna ancaq nifrət etmək lazımdır. Və mən sözünüzü balından kəsim. Mən bircə onu deyə bilərəm, mən hər zaman ötürürəm. Qoy heç kim baxmasın, elə ötürsün. Yəni sizin sözünüz havaya gedir. O sözə uymaq lazım deyil. O, İnanın, lazım da deyil, heç kim də fikir onlar vermir. Onlar vətən xainləri. Vətən xainləri. Onlar bir adım var, o da vətən xainləri. Vətən xainləri, buyurun. Könül xanım, bilirsiniz, siz bayaq vurğuladınız. Elçinin ruhundan utansınlar, yollar. Siz bayaq vurğuladınız ki, müraciət edirlər bizim prezidentə. Allah rəhmət eləsin, ulu öndərimiz onlara demişdi, yaşasınlar Azərbaycan vətəndaşlığını qəbul eləsinlər bizim torpağımızdan, ama torpaq. Ona görə 30 deyil, Məlikə xanım, bunu dönə-dönə deyil. Bəli, Ali Başkomandanımız da bunu dedi. Dedi, yaşasınlar, təmin eləyirəm, qazıdır, işığıdır, suyudur. Amma Azərbaycan vətəndaşlarını qəbul eləyib yaşasınlar. Çünki torpaq Azərbaycan torpaqıdır. Biz hansı hüquqlara malikik onlarda? Bu bizim, necə deyirlər, onlara ayrı statusda verilmir. Ali Başkomandanımızın necə bir humanist bir insan olduğundan irəli gəlir. Bəli, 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 bəli. Bilirsiniz, Məlikə xanım, əslində erməni xalqı çox gözəl bilir ki, Azərbaycan xalqı ona heç bir pislik eləmir. Bəli. Onlar onu çox gözəl bilirlər, qəlblərinin dərinliyində və özləri də bunu etiraf edirlər ki, çox gözəl yaşayıblar və Azərbaycan Respublikasında ən yüksək postları tutublar, hər zamanda hər bir şeyləri təmin olunur. Bakının mərkəzində, Sumqayıtda. Bəli, ən gözəl yerlərdə, ən gözəl işlərdə işləyiblər, yaşayıblar. Bilirsiniz, bu xalqın bir bədbəxtçiliyi ondan ibarətdir ki, Məlikə xanım, bunlar özləri, öz ağıllarla, öz dövlətlərini idarə eləmirlər. Bəli. Və bilirsiniz, bunları hər zaman kimsə siz müstəqil siyasətimizi aparır, amma onlar maşadılar. Bəli, bax, yeni bu axırıncı təhribatlarda həmən bir şeydir. Bəli, bəli. Yəni, bu müharibədə artıq erməni dövləti bildi, bizim gücümüzü də və hər bir şeyi də gördü. Yenidən hansısa təhribatlara cəhd öz ağılları ilə deyil. Heç vaxta olmuyor. Bəli, kənardan həmişə bunlar istismar olunublar. Amma bunu dərk eləmirlər. Yəni, bu müharibə, Könül xanım, əslində onların özləri üçün bir çıxış yoludur. Onlar bu dəqiqə çox pis iqtisadi durumdadırlar. Yəni, bu hamıya bəllidir. Əslində onlar bu sülhdən istifadə eləyib, öz dövlətlərinin iqtisadi inkişafı üçün bundan istifadə etməlidirlər, öz vətəndaşlarının rifahı üçün istifadə etməlidir. Regionda sülh olmağının ən birinci onlara xeyri var ki, qurtulsunlar bu vəziyyətdən. Sadəcə, yenə də dediyim kimi, öz təfəkkürləri ilə hərəkət etmədikləri üçün də bax bu vəziyyətə qalırlar. 44 günlük müharibədə informasiya sahəsində aparılan, bax, Cənab Prezidentin dünyanın 30-a yaxın ən tanınmış, ən məşhur mətbu orqanları ilə görüşü, jurnalistlərlə görüşü, o jurnalistlərə verdiyi müsahibə, bunların hamısı informasiya sahəsində aparılan bir döyüş idi və bu döyüşdə də Cənab Prezident qalib gəldi. Öz müsahibəsi ilə hər birinə dərs verdi, açıq dərs verdi, akademik bir dərs verdi ki, sualı verirsən, indi bu sualının cavabını görmən sənə necə verirəm. Mən istərdim bu informasiya sahəsində qazandığımız uğurdan da danışaq. Məhz müharibə dövründə Cənab Prezidentin verdiyi müsahibələr. Çox doğru vurğuladınız, Könül xanım. Həqiqətən də çox peşəkarcasına bir özdə elə belə yox, sözdə deyil. Faktlarla, sübutlarla Cənab Prezident onlara həqiqətləri açıqladı. Və bir çox önəmli də məqam var idi həmən o mətbuat konferansında. Orada 35 ölkənin nümayəndəsi var idi və 50 media deməli, mənsubları var idi. Və orada Cənab Prezident məhz onu Xocalı soyqırımının 29-cu il dönümünə salmışdı. Və bu da təsadüfən deyildi. Bəli, təsadüfü deyildi. Orada da Cənab Prezident məhz çıxışını Xocalıdan başladı və dünyaya bəyan etdi ki, biz Xocalını unutmamışıq, faktlar, dəlillər gətirdi. Bu da bir siyasi, təsadüfü deyildi. Çünki dünyanın bütün
jurnalistleri, bir grup jurnalistleri Azərbaycanda olduğu halda ve her biri de söylüyordu ki o jurnalistler yani hele ki böyle bir bu kadar insanlardan devlet rehberlerine müsahib almışıq yani bu Guinness'in rekordlar kitabına düşür. 4 saat könül. Hem de 4 saat bir neçə dildə suallara cevaplar verilirdi. Bəli, 4 saat bu az məsələ deyil. Ve inanın ki bu 44 gün ərzində 44 gün ərzində yenə də cənab prezident ara-ara mediaya müsahibə verirdi. Və vaxtıykən bizə başqa münasibət bəsləyən dövlətlər belə deyək, şəxslər, qurumlar artıq bu çıxışlardan sonra tam münasibətləri dəyişirdi. Tam doğru söylüyorsunuz. Tam münasibətləri dəyişirdi. Cənab prezidentin simasında Azərbaycan dövlətinə bir rəğbət artıq yaranmışdı və artıq özləri də bizim qədər izləyirdilər ki, Azərbaycanın dövlət başçısı çıxış eləyəcək. Bizim simamızdır. Onun bəli, yüksək intellektuala sahib olması, onun yüksək səviyyədə verdiyi müsahibələr bu Azərbaycanın adıydı. Azərbaycan idi. Bəli, bəli. Və bu önəmli bir mübarizə idi. Çünki yerlərdə ordumuz və siyasətdə də cənab prezident bütün dünya ilə döyüşürdü. Bəli, bütün dünya ilə döyüşürdü və bu çox asan məsələ deyil. Yəni, bilirsiniz, sualları hamısı xatırlayır. Bəli, bəli. Müstəntiq kimi sualları. Bəli, bəli, provokasiya yaratmaq üçün təxribat xarakterli suallar. Təxribat xarakterli suallar nə qədər olurdu? Və həqiqətən də cənab prezident bir daha sübut elədi ki, o doğrudan da ali baş komandandır və çox peşəkar, tarixini bilən, millətini sevən. Ot kökü üstündə bitər. Ceyhun müəllim, təxribat yönlü suallar da çox olurdu. Bəli. Və o suallar da yüksək səviyyədə cavablandırılırdı. Buyurun. O jurnalistlərin heç biri bura təsadüfi gəlməmişdi. Və onların hər birinə o suallar əvvəldən verilmişdi. Onların çoxu da bir vasitə ermənilərlə, erməni diasporası ilə, lobbisi ilə əlaqəli suallar idi. Yadınızda da orada bir jurnalist türk təyyarələri ilə bağlı falan, o səhnələri xatırlayırsınız da. Sualların mütləq əksəriyyəti təxribat sualları idi. Azərbaycan təcavüzdə günahlandırır. Göya Türkiyə təyyarələri Azərbaycandadır. Ümumiyyətlə, Türkiyə, burada başqa əsgərlər, Türkiyə, başqa millətin əsgərləri. Orada o, cənab prezidentin yaxşı harada bir... Deyir, o, deyir, harada siz gördünüz onu? Deyir, Bakıda. Bəli, Bakıda. Yəni deyir, döyüş Bakıda gedir. Bəli, bəli. O sualları çox məqsədli şəkildə o verdi. Yəni, qarşı tərəfə, hətta orada Amerikada idarəçiliklə bağlı, yəni müharibə ilə əlaqəsi olmayan suallar da orada verildi. Yəni, bilirsiniz ki, cənab prezident, vice prezident, institutu ilə bağlı. Cənab prezident də onlara Amerikadakı vəziyyəti dedi. Hətta qayıtdı jurnalist dedi ki, siz Amerikanı da yaxşı bilirsiniz. Əslində, o suallara cavab vermək asan deyildi. Çox, çox, yəni, onlar illərin pişmiş, jurnalist yox, artıq müstəntiqə çevrilmiş o media ilə işləyən peşəkar jurnalistləri. Yəni bu elə belə deyil. Yəni söhbət media nəhənglərindən gedir, BBC-dən gedir, CNN-dən gedir. Yəni bunlar uzun müddət bu dünya mediasını, düşüncəsini, informasiya müharibəsini idarə edən əsas aparıcı media nümayəndələrdir və bunu birbaşa cənab prezidentin özünün verməsi də Azərbaycan həqiqətlərini dünyaya çatdırdı. Erməni yalanlarını ifşa elədi. Əslində biz bu 30-a yaxın müsahibə ilə Azərbaycanın reallıqlarını yaxşı çatdırdıq. Yəni təqdim etdik. Orada nə qədər təxribat xarakterli suallar olsa da, həmin jurnalistlər özləri pis vəziyyətdə düşdü. Əslində prezident onları ifşa elədi. Yəni onlar ifşa olundular ki, onlar bura nə məqsədlə gəliblər? Müharibə gedir, onlar tamam başqa suallar verirlər, onlar tamam başqa məsələ deyirlər. İndi burada biz yəni o məsələyə gələndə bilsiniz, baxın, amma Xocalı ilə bağlı onlar nə verirlər? Bizim bu 67 məscidin ikisi istisna olmaqla hamısı dağıdılıb. Yeganə pravoslav kilsəsi dağıdılıb, Alban abidələri dağıdılıb, saxtalaşdırılıb. Bir dəfə bir Paşinyana bu sualı verən oldu mu?
Bir dəfə onlardan bunun hesabını soruşan oldu mu ki, siz niyə niyə dağıtmışsınız, niyə donuz saxlamışsınız, niyə inək saxlamışsınız, məsciddə donuzu öldürüb onun kilisədə, qanı ilə divarları yazıblar. Yəni baxın, məscidi soruşmuşsunuz, kilsəni soruşmuşsunuz. Mən sizə bir məsələni qeyd edim. Yəni biz bu Laçın boşaldılarkən növbəti bu xoşa gəlməz hallarla rastlaşdıq. Erməniləri yazıq bir xalq kimi təqdim etdilər ki, bu yazıqlar Laçından çıxırlar. Bəs yaxşı, siz bu yazıq dediyiniz adamlar bizim torpağımızı işğal etmişlər. Azərbaycanlıların evlərində yaşam. Çıxanda da onu dağıtdılar. Xocalını nə vəziyyətə qoydular? Siz niyə bu barədə heç nə demirsiniz? Siz niyə bu barədə danışmırsınız? Yəni siz uzun illərdir erməniləri dünyaya bir məzlum xalq kimi təqdim edirsiniz. Yəni, bu nədir? Amerika kimi dövlətin spikeri gəlir Ermənistanda o qondarma soyqırım abidəsinin qabağında aktrisalıq eləyir. Göz yaşı tökür yalandan. Bu göz yaşlarından biraz da bu Xocalıdakılara tök. Bəli. Bəyəx siz dediniz, 4000-ə yaxın Azərbaycanlının taleyi məlumdur. Bəli, bəli. Bilinmir ki, nədir. Bəlkə də onların bir qismi... Ay, Meysi xanım, o 4000 Azərbaycanlının taleyi nəyə göz yaşı xaricə tökür? Xaricə satılıbdır. Bəlkə də kölə kimi indi də işlədilir. Bir kütləvi məzarlıqlarda o, bunun niyə hesabı soruşulmur? Niyə Ermənistan Xocalı faciəsi necə, kimlər elədi? Daşnaq Sütün Partiyasının oranın üzvləri elədi. Daşnaq Sütün, terror təşkilatı. Biz o günlərdə terror təşkilatları ilə bağlı bir efir elədik. Bütün onların tarixi ilə maraqlandım. Yəni, onlar dünən bugün yaranmayıblar. Ceyhun müəllim də müsahibəsində o gün bizlə olanda söylədi ki, Könül xanım, onların çox güclü diasporası var. Bəli. Çox güclü. Başa düşürəm, ona görə də bizim diaspora təşkilatlarımız da susmamalıdır. Hər zaman aktiv olmalıdır. Biz, mən onların terror təşkilatları ilə maraqlananda görürəm, 1882-83-cü illərdə artıq onlarda qrup şəkil olub. 1885-də isə onlarda Arminakan adlı terror təşkilatı yaranıb. Onlarla, bəlkə də yüzlərlə. İndi mən onu da istəyirəm. Onlar əvvəlcə terror təşkilatı kimi yaranmır. Siyasi bir partiya kimi yaranır, sonra terror təşkilatı kimi başlayır. 1887-ci ildə Hıntsaq, 1885-ci ildə isə artıq, 1890-cı ildə isə artıq Daşnaq Sütun yaranır. Daşnaq Sütunun 14 ölkə, 14 ölkədə də o qolların başqa-başqa sahələri və onu da deyim, onların öz televiziyaları var, onların öz mətbu orqanları var, saytları var, onların öz jurnalları, qəzətləri, yəni bunların informasiya sahəsində o qədər şaxəlidirlər ki, o hər şeyə əl atırlar və bunların da kökü gedir bunların terror təşkilatlarına. Terror təşkilatlarına. Əlbəttə, biz o vəhşiliyi törədənləri, o Nensi xanım, sən durub orada belə-belə göz yaşı tökməklə deyildi də. Xocalıda o vəhşi uşaqlar, uşaqların nə günahı var idi öldürdünüz, sobalara salıb yandırdınız. Qoca əlində taxtası olan yaşlı kişi, niyə onu öldürdünüz, niyə qadınlara qarşı vəhşilik törətdiniz, sinələrin kəstiniz, niyə hamilə qadınlara qarşı o vəhşiliyi törətdiniz, niyə bir qadın olaraq, ay Nensi, niyə bir dəfə gözünün yaşı axmadı, niyə gəlib orada, onun da bir cavabı var, seçki ərəfəsində ona hansısa bir erməni təşkilatları, terror təşkilatları, erməni qrupları, onlara yəqin dəstək olurlar maddi tərəfdə və o da gəlir Ermənistanı ziyarət edir, göz yaşı tökür, timsah göz yaşı və salam göstərir ki, yəni mən erməni xalqı üçün çox ürəyim ağrıyır. Əgər bir tərəfli baxmalı idisə, onda ümumiyyətlə burada ikili standart öz sözünü dedi. Əgər o Ermənistanı ziyarət etmişdirsə, o Azərbaycanı da ziyarət etməliydi. Ermənistan gedib haransa ziyarət etmirsən, kimlərləsə görüşmüsən, gəl Azərbaycanda da ziyarət edib kimlərsə görüş. Onda artıq bilinərdi ki, sən burada yəni, hər iki tərəfi sülhə çağırırsan. Yoxsa gedim orada timsah gözyaşı töküm, ay nə bilim, neyim. Bu ancaq bunun bir cavabı var, ikili standart və öyrədilmiş bir gəliş idi, belə deyək. Bu mənim fikrimdir. Ceyhun müəllim, yəqin razılaşarsınız.
Bu, yani həm də bilirsiniz, indi biz o qədər bu məsələni müzakirə edirik. Əslində bu heç bir formada anlaşılan bir şey deyil. Yəni Amerika demokratiyanın carçısı, mərkəzi, İraqa hücum edir, Əfqanistanda dövlət qurmaq istəyir. Misal üçün, onların bir hər il insan azadlıqları ilə bağlı bir hesabatı var. Orada insan azadlıqlarından danışırlar, insan hüquq və azadlıqları müdafiə edirlər. Amma siz bir tərəfdən də yalanı, saxtakarlığı müdafiə edirsiniz. Kim kimə qarşı soyqırımı törədir? Yaxın keçmişdə biz bu soyqırımı yaşamışıq, öz də bir deyil. Yəni, Daşbaşı, bəli, Xocalı, Malbəyli, bizim Kəlbəcərdə nə qədər. Mən sizə bir dənə elə deyim indi, ötən əsrin əvvəllərində Şamaxıda, Qubada və Bakıda, Bakıda 10 minlərdən insanları Bakının işğalından azad 15 sentyabr. Demək, tarixi kitablarda öz əksini tapıb. Təkcə Şamaxıda 2000 adamı yığıblar məscidə, elan veriblər. Deyiblər ki, kim məscidə getsə, ona biz dəyməyəcək, onunla işimiz olmayacaq. Məqsədli ediblər bunu. 2000 adam yığışıb məscidə, o məscidi yandırıblar. İndi də o məscidin divarlarında bizimki dövlət təmir edərkən o yanıq hiss izlərini siz görə bilərsiniz. Siz buna niyə münasibətdir? Siz əgər elədirsə, niyə buna münasibətdir? Niyə buna reaksiya vermişsiniz? İndi yaxın keçmişdə Xocalını deyirik, yəni 4000 az deyil, 4000 rəqəmdən söhbət gedir. Bizim bu müharibədə nə qədər insanımız həyatını itirdi? Bəli, əlbəttə ki. Tamamilə doğrudur. Artıq verilişimizin də vaxtı sona yaxınlaşır. Mən mütləq sonda dövlətin apardığı sosial siyasətdən də istərdim danışaq. Burada elə bizim şəhid anamız əyləşib, Məlikə anamız. Mən dəfələrlə Məlikə xanımla danışanda da hər zaman söyləyirəm, nəyə ehtiyacınız var? Hər zaman deyir ki, heç nə elə ölkəm, dövlətim. Hər zaman öndə getsin, bu mənim bəsimdir. Bax, bizim belə analarımız var, amma yenə də qeyd etmək istərdim ki, dövlətimiz şəhid ailələrinə, qazilərimizə, qazilər canlı şəhidlərdir, qazilərə, onların ailələrinə, müharibə veteranları ailələrinə xüsusi diqqət göstəriblər, qayğı göstəriblər. Mən sizinlə olub telefonla danışmışam, bir də görmüşük, biz telefonla danışan vaxtı qapı döyülüb, icra, rayon rəhbərliyi sizin evə gəlib, maraqlanıb, eləyib. Yəni, həqiqətən, bu da ondan irəli gəlir ki, dövlət başçısının xüsusi göstərişi var. Hamımıza bu aiddir, hamımıza, istər millət vəkili olsun, istər rayonun rəhbəri olsun, dəxili yoxdur. Hər birimizin sizin qarşınızda borcumuz var. Biz sizin hər birinizə dərin təşəkkürümüzü bildiririk. Çünki siz övladı vətənə qurban vermişsiniz. Mən istərdim sosial siyasətdən də danışaq, dövlətin diqqətini. Çünki son dəqiqələrdə istərdim qısa da olsa bu barədə danışaq. Könül xanım, mən bir şey deyim sizə. Mən oğluma verildi vətən müharibəsi qəhrəmanı, adına məktəb verildi. Bəli. Xəzər rayonunda yaşayıram. Xəzər rayonu icra başçısı şəxs nömrəsini verib, nə lazım olsa müraciət elə. Novruz bayramının hər dəfə hansısa bir bayramdır, ya nədir? Gələcək qapısını döyəcək, belə çox səmimi münasibətdir. Buna gələndə deyir, pilləkənləri 2-2-3-3 çıxıram, birəm, güldüm belə baxıb, güldüm, başımı yürətim nə səbəbə. Deyir, çünki bilirəm ki, gəlib burada deyir, oturub səmimi söhbət eləyə bilirəm. Bilirsiniz, mən ona can sağlığı diləyirəm. Ali Baş Komandanımıza can sağlığı diləyirəm. Bir də icra başçımız Novruz bayramında bizə evə gələndə stol dağında oturmuşuq, belə elədi, əlin də belə elədi. Bir dəfə gəlib qapımızı döymədi. Baxdım, dedim, nəyə görə? Deyir, nə isə istəmədi. Deyirəm, axı, nə istəyim? Deyir, cəmaat deyir, nə istəyir? Başqa deyir, şəhid ailələr, nə istəyir ondan? Bizim Elşəm əllim. Bir adam deyir mənə ki, kəfinə büküləndə ovucunun içərisində pul qoyublar, ya qızıl qoyublar, ya torpaq qoyub kəfinə büküblər. Baxdı, baxdı, deyir, düz deyirsən. Dedim, dünyanın malı dünyada qalır. Bəli, bəli. Dedim, Elçinin nəşi gələndə, demək Elçin 27 sentyabrda şəhid oldu, 10 oktyabrda onun nəşini götürə bilmişdilər, 11 oktyabrda o dəfn olundu. İcra başçımız gəldi, yeni məktəb binası tikilirdi Binə qəsəbəsində.
Əlini belə o tərəfə yönləndirdi, dedi, məktəb dikilir. Mən çalışacağım ki, o olsun Elçinin adına. Mən dedi, Elçinəm, o da Elçin. O mənim qardaşımdır. Ali Başkomandanımız verdi qərar. Elçinin adına verildi həmin məktəb. 88 nömrəli məktəb, 1600 yerlik bütün Avropa standartlarına uyğun bir məktəb. Mən Ali Başkomandanımıza təşəkkür edirəm. İcra başçımıza və şəhidinə dəyər verən hər bir kəsə təşəkkür edirəm. İnanın ki, hər addımda mən Azərbaycan vətəndaşının şəhid anasına qarşı göstərdiyi qayğını, hörməti, hər addımda mən rastlaşıram bununla. Bəli, tamamilə doğrudur. Elçinin aprel döyüşlərində döyüş yoldaşı Rəşad Quliyevin mevludu idi. Xiyabana gedəndə bir taksiyə oturdum. Çatanda xiyabana pul qoydum, düşdüm. Şofer dalınca qaçdı xiyabana. Yox, götürmərəm bu pulu. Dedim, yox. Əgər olmasa, deyəcəm ki, yoxumdur, məni pulsuz apar. Bilirəm ki, aparacaqsınız. Sağ olun. Həmin şoferdən indi gələndə burada qapıda rastlaşdım mən. Bir, mən sizi tanıyıram. Bizim hər birimizin, Məlikə xanım, sizə borcumuz var. Artıq 2 dəqiqəmiz qalır. Mən istərdim o 2 dəqiqəni də sizinlə danışım. Dəfələrlə, Jali xanım, sizinlə birgə olmuşam. Ailələrlə görüşmüşük. Dəstək olmuşsunuz. Ceyhun müəllim, sizin işləriniz göz qabağındadır. Qısa da olsa bu barədə danışaq. Jali xanım, buyurun. Hər bir şəhid valideyninə, şəhid ailəsinə buradan da mən səslənib təşəkkürümü bildirirəm. Nə qədər biz onlara təşəkkür bildirsək azdır. Və eyni zamanda da dövlət başçımıza, Mehriban xanıma təşəkkürümü bildirirəm. Çünki onların qayğısını biz hər gün görürük. Yəni, həqiqətən də çox böyük dəyər verilir şəhid ailəsinə, qazilərimizə, veteranlarımıza. Mən inanmıram ki, dünyanın hansısa bir yerində artıq 2 il olacaq. 2 il üstündən keçmə müddətinə baxmayaraq bu qədər qayğı, bu qədər diqqət göstərilsin. Amma hər zaman bizim dövlətimiz şəhidlərimizin, qazilərimizin, veteranlarımızın yanındadır. Təbii ki, biz də millət vəkili olaraq öhdəmizə düşən nədir? Öncəlik birinci şəhid ailələrimizdir və onlara mənəvi dəstək. Onları unutmamaq, onları yaşatmaq, qapılarını açmaq, onlardan hal-əhval tutmaq və hər zaman mən görüşdə onlara da deyirəm ki, ruhdan düşməyin. Nə qədər ki, siz yaşayırsınız, nə qədər ki, siz varsınız, sizin evlatlarınız da yaşayacaq. Onların adları hər zaman uca tutulacaq və hər zaman xatırlanacaq. Çünki valideynlərdə olan, o xırda, yaddaşda olan məqamları ancaq onlar özləri bilirlər. Bir daha xalqımıza Allah şəhid nəsib eləməsin. Çox ağır bir şeydir Könül xanım. Həqiqətən, damarında Azərbaycan qanı axan hər bir vətəndaşın bu insanlara borcu var. Və qarşılarında baş əyirik. Çox sağ olun. Ceyhun müəllim, buyurun. Bu bir mənalıdır və bugün anamız da qeyd elədi. Dövlətimizin şəhid ailələrinə ən yüksək diqqət və qayğısı var. Qazilərə də eyni zamanda bununla bağlı Cənab Prezidentin, Mehriban xanımın çox ciddi göstərişləri var. Və mən fürsətdən istifadə edib təəssüflə qeyd etmək istəyirəm ki, bəziləri belə bir fikir təqdim etmək istəyirlər ki, gör dövlət bu insanları diqqətsiz və qayğısız buraxır. Əslində elə deyil. Yəni, bu cəmiyyətdə təəssüf ki, bəzi insanların da bəzən beyinlərində olur, yəni 42 rəqəmin səsləndirirlər. Bunların hər birinin arxasında konkret bir səbəblər var. İndi biz istənilən şəhid anasını, qazisini danışdırsa, görərik ki, dövlətin onlara çox böyük diqqəti və qayğısı var. Əlbəttə, onlara biz nə etsək, onların fədakarlığının qarşısında heç nədir. Çünki bir ana bir övladını bəxş edib. Dünən mən bir tədbirdə idim, bir ata iki övladını dövlətə bağışlayıb. Yəni, ailənik iman və bəhram onlar. Sizin siz tanıyırsınız onları. Təsəvvür edin ki, yəni o adam çıxdı orada elə danışdı. Bax, indi mən anamıza bayaqdandan qulaq asıram. Yəni, görün bizim necə valideynlərimiz var. Nə dərəcədə qürurlu, nə dərəcədə vətənpərvər və dövlətini sevən. Dövlətimiz də hər zaman onların yanındadırlar, olacaqlar. Hər birimizin borcudur bu. Çox sağ olun, hər birinizə öz dərin təşəkkürümü bildirəm. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizdə bizim Məlikə anamız, Məlikə xanım, mən sizin əllərinizi öpmək istəyirəm, yox, əllərinizi öpəcəm. Çox sağ olun, əzizim, çox sağ olun, sizə təşəkkür edirəm, çox sağ olun. İşıqlandırırsınız. Çox sağ olun. Əgər
şəhidlər yad olunursa, demək onlar yaşayırlar. Təşəkkür edirəm və parlamentimizin üzvləri Jalə xanım Əhmədova sizə dərin təşəkkür edirəm və Ceyhun müəllim Məmmədov minnətdaram sizə. Çox sağ olun, minnətdaram hər birinizə. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtı sona çatdı. Bir daha sonda bunu söyləyirəm. Şəhid anaları təşəkkür edirik sizə. Şəhid ataları təşəkkür edirik sizə. Şəhid xanımları təşəkkür edirik sizə. Şəhid övladları, şəhid bacıları hər birinizə təşəkkür edirik. Bugünə bu qədər. Diqqətinizə görə minnətdaram. Sağ olun.